Bu balaca düyməni görsən, bax buna bassan, onu da basanda videolardan xəbərin olur. Qayıtdıq evimizə. Nəhayət evimizə döndük. Elə bil bir ömür keçir. Biraz skvozniyak var, amma... Deyir, skvozniyak var biraz, amma... Deyir, 5-ci nöqtəndə qaya olmaqdansa daha yaxşıdır. Yaxşı, gedək görə evimizdə nə var? Aç görüm evimizin qapısını. Dincəlmək vaxtıdır. Deyir, bir fəsil yatacam. Qışa qədər yatacam, yaza qədər yatacam dedi. Biz də yataq. Nə qışı atdı la? Gedər deyir. Baltan nəpsə atdı la? Yat. Mən jö yatıram. Mimirin üstündə yatdın. İllər sonra. Nə illər? O nə dala? Ala, illər sonra sən zirəklə yatsan. Nə oldu ala? Hop. Hop. Oğraşda tor gəldi. Dedim də tordu bu. Gözləri mavi. Sən kimsən, hə? Hoppa. Mjolnir. Bu da belə getdi. Hop. Mən başa çamadım. İllərdir ki, Kratos eyni zirəkdə yatırdı. Nəysə, tema nədir uşaqlar? Bunu artıq mən 23-cü bölümü montaj eləyib qutarandan sonra fərqinə vardım ki, gizlinin bir sonluq var, hansı ki Thor'un gəlişinə işarədir. Ragnarok'un trailerinin əvvəlində görə bilirsiniz bunu. Hələ soruşur ki, sən səbirli və rasional insana bənziyirsən falan. Fərqinə vardım ki, bu sonluğu mən çəkmədim 23-cü bölümdə. Ona görə də bunu saxladım 24-də. Yəqin ki, bu bölüm biraz gec çıxacaq, çünki bu bölümü montajı çəkəcək. Çünki uzun oynamağı planlaşdırıram. Yəqin ki, böyük bir dənə bölüm olacaq. Belə deyim, 5-6 saatlik bir bölüm görürsünüzsə, deməli, həqiqətən də uzun vaxt çəkdi. Çalışacam ki, əsas yan görəvləri keçim. Nəysə, belə, bu qədər. Görəvləri keçməyə başlayaq. Bu arada bizim evin arxa tərəfi, arxa tərəfdir mi? Valla, bura haralardır bax şey, giriş. Burada deməli bizim evin arxasında Odinin gizli qapılarından biri var. Artıq mən bilmirəm burada nə var, amma mənə maraqlıdır. Ona görə də məncə sizə də maraqlı olacaq. Ona görə də bunu video çəkdim ümumiyyətlə. Yəni daha doğrusu videoya əlavə eləyəcəm montaj eləyən vaxtı. Haraydı, harada da bu işarə? Aha. O, 3 dənəlik, 3 dənəlik. Ağrı hiss eləyirəm burada. Açıq. Ümid eləyirəm, orada naməlum bir valkiri yoxdur, yəni. Aha, deyir, anamın vaxtasının yanında olmağı təəccüblüdür. Gizli bölgə, Odinin in saklı odağı. Hər dəfə də oxuyuram bir uşaq kimi. Nə? Ola bilməz. Ola bilməz. Yox, burada Valkür zadı yoxdur, ola bilməz. Mümkün deyil. Mümkün deyil. Valkürlərin hamısını öldürmüşəm. Bəs niyə Valkür odası var burada? Yox, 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 qəribədir. Yox, burada Valkür olmamalıdır. O nədir? O nədir? Bu nədir belə? Burada belə şey olmamalıdır, gözdə. Bu nədir vəb şey? Oğul.
Diana, mən onu açmağa qorxuram. Mənim burada çox təcrübəlidir. Burada nə ola bilər yəni? Aa, mənə maraqlıydı deyir Kakras. Nədir bu? Bir hırsızın ifadəsi. Bu yeri bulacaq olan sıradakı zavallı axmağa. İçərdəki təhlükələrə göğüş əgərməkdənsə qaçsan... Aa, nəysə, deyir ki, qaçsan yaxşıdır. Amma kendini şanssız say, zira səndən öncə gələrək buranın öncəki sakinini bilmədən sərbəst bıraqdım və bunu yaparkən bir axmaq kimi öldüm. Hazinə üçün gəlmişdim, amma tək bulduğum kanatlarla gələn ölümdür. Diyardan çıxmaya çalışdım, amma o kadın gitməmə izin vermədi. Çıxış verici şəkildə parçalanmış, ağac aptallığım yüzündən kan kaybediyor. Kadının büyüsü şübhəsiz ki, bu diyara çağlar boyu yankılacaq, onun dokusun yuta. Peki ya niçin ben öldüm? Buna rağmen o kadın kaçtı. Niyə savaşdım ki? Salağım ben salağım. Tək təsəlhim kadını yakından takip edən qardiyanı. Nusbeya ya da Nihilmə gitmiş olabilir. İki türlü o yedikədənə yakalanacaq, ancaq onlar yeni bir hapishanaya gerekəcək. Ben buradakını mahv etdim. Linda Wyrm benim için geliyor. Diyan, başa düşmədim. Nəsə burada bir qadın var, buradaki hırsız girib, hırsızı öldürüb. Hansı qadın? Nə hırsızı? Hə, bir dənə bu, so. Yəni, bunu mən döyə bilərəm, bu mənim üçün problem deyil artıq. Yəni, Bu heç. Yəni, mənə bura çox maraqlıdır. Belə çıxır ki, Kratosun arvadı, yəni Fey, Loki'nin anası, buranı gizlədib. Yəni, burada hansısa bir xəzinəni gizlədib. Və bundan əvvəl bizə burada hırsız gəlib. Hırsızı öldürübdür Fey. Görəsən, nə verəcək indi bu mənə? Hə, diyarların tozundan verəcək, başqa heç bir şey. Diyarların saf tozu qəşək. Diyarların adi tozundan da verir. Aha, qəşək. Wow. Svartalfheimin qalbi, əfsanevi əfsun. Çox küçük bir miqdarda devamlı sağlıq yeniləməsi əklər. Qəşək. Bu möhtəşəm bir şeydir, amma bizə artıq lazım deyil. Çünki oyunu bağlamışıq. Ha, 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 ha. Maraqlıdır. Bilməzdim ki, burada belə bir yer ola bilər. Çox qəribədir. Mən dəli olmuşdum, elə bildim ki yenə hansısa şeylə döyüşəcəyik, Valkürlə. Halbuki hamısını öldürmüş ya. Dedim, nə mala, bəlkə kimsə qalıbdı, yaddan çıxır, özlərinin də xəbəri yoxdur. Bunları niyə yığıram bilmirəm. Mırta yığıram da, yəni dursun hesabımda. Nə vaxtsa kim bilir, bəlkə Ragnarok gələndə nəzərə aldılar ki, Septemin burada bu qədər şeylər var, progresi var. Mənə əslində o maraqlıdır, Ragnarok PC-yə gəlsə, ki ümid edirəm gələcək, çünki PC-yə gəlməsə mən onu sizin üçün çəkib paylaşa bilməyəcəm. PC-yə gəlsə, görəsən progresi bu oyundan, yəni bir növ sequel olduğuna görə, davamlı olduğuna görə, və setting belə çox da dəyişməyəcək, çünki eyni dünya, burası yeni lokasiyalarla eyni adamlar. Məncə progresi save, daha doğrusu save eləmək olarmı progresi ümumiyyətlə, yəni burdan Ragnarok'u ötürmək olacaqmı, mənə o çox maraqlıdır. Olacaqsa super, bu boyda əşya yığdığım şeylər hamısı boşa getməyəcək. Mənə hələ də maraqlıdır. Qılıncları biz axıra qədər yaxşılaşdıra bilməmişik. Bu nədir? 3. Kraliçən qəzabı. Aa, qəşək bir şeydir. Gəl mənə yoxlayaq bunu görək nədir. Deyir, bu çox güclü olur balta fıratmaq. Görəsən, nəyi nəzərdə tutur balta fıratmaq çox güclü olmağı. Nəysə, yox, gözlə tesimi qaytar. İlə balta fıratmağı və geri çağırma son dərəcə yüzü halə gəl başarılı bir uçda ağır hasar verən partlama ilə və lazım olanağa verən avantaj düşüyor olaysa. Dur buradan, Valkürün küdrəti. Yox, Valkürün küdrəti yox. Bu deyil.
Aa, balta topsudu bu. Buydu da bizde standart, ha. Getdik. Getdik. Bu da belə bir sürpriz idi, maraqlı. Gedək. Aslında bura bitmədi. Burada devam edəcək yeri var. Bak, fikir verin. Buradan düşdüyü bir də qabaqda yeri var. Bir də qabağa devam edək görək. Ümumiyyətlə bura hara aparır bizi? Xəritədə o tərəf aparır və dağılmış belə ev kimi bir şeydir. Buna baxın. Mənə maraqlıdır bu dağılmış evin sirri nədir? Nəsə varsa da əgər sirri. Davay, kim dalaşmaq istəyir? Çıx görüm bura. Mən əslində bu dəqiqə mənə çox maraqlıdır. Yuxarı tərəfə gedirik. Odinin gözləri zadı yoxdur buralarda. Yox, yoxdur. Hara gedirik, nəyə gedirik? Aha, qırmızı bayraq. Xəritədə ara gedirik, şimala tərəf. Açma, ooo, bu nə dala? Bura hara dala? Aha, buradan keçmək mənim razmerim uyğun deyil. Aa, bura xəritənin əvvəlində gəldiyimiz yerdə. Aa, xəritənin əvvəlində gəldiyimiz yerdir. Bax, buradan bura gəldik. Yaxşı, heç bir şey, onda burada görülməli heç bir şey yoxdur, qaydaq. Hər kəsə salam, Triginta Septum kanalındasınız. Ekranda gördüyünüz yetimçə Atrey, yəni və Kratos God of War seriyasına davam edirik. Bəli. Söz verdiyim qədər əsas missiyanı keçəndən sonra, əsas sujet xəttini keçəndən sonra sizin üçün əlavə sujet xəttlərini də çəkmək qərarına gəldim. Əlavə sujet xətti deyilə bir şey yoxdur, əslində özümdən çıxartdım. Yəni ya missiyalar. Bəlkə də var. Nə bilim, kim bilir. Nə imal etsin? Ivaldin ölümcül sis omuzluğa. Hə, xatır... Bu nə də ola? Ay, yox, bu lazım deyil onsuz da. Çox düşük şeydirlər, hamısı fikir verin. Mən bunu istəyirəm. Mən bunu istəyirəm. Burada düz runik azaldırsan, amma... Ah, yox, mən bunu istəyirəm, bax bunu. Ivaldinin lanetli sis omuzları. Bəli. Onun üçün də söz verdiyim qədər, söz verdiyim kimi Niflheim'ə gəldik, çatdıq. Yəni açdığımız Niflheim'dən sonra açdığımız ikinci diyar. Bu arada bu diyarın özəlliyi ondadır ki, bu diyarın sonunda fikir verim, bir dənə Valkür var, Hildir. Yəni Alov dünyasını necə ki gəlmişdi, fəth elədik, getdik. Niflheim'ə də planlarım eynidir. Sadəcə Niflheim'ə bir dənə tema var. Pis ilənir. Hə, tema nədir uşaqlar? Bu Niflheim'in belə bir özəlliyi var. Fikir versiniz dumana. Mən bu dumanın içində çox qala bilmirəm. Yuxarıdakını fikir versiniz. Duman proklətiy. Lənətlənmiş dumandı deyir. Немного подышать можно, но задержимся погибнем. Чудное местечко этот. Möhtəşəm yerdir lan Niflheim. Nəysə, burada dumanları görürsüz, zəhərli dumanlar var. Aç görüm, oxu görüm bunu. Странный материал. Qəribə material. Nə material ala? Nə material ala? Material götürdük. Fikir vermədim. Sis yanıqları. Yankıları. Yankı nədir? Ivaldinin laneti. Geri dön. Yetənəkləri Asqard tanrılarını qorxutmuş olan Ivaldinin laneti bu yerin üzərindədir. Babamın simya bilgisi Nilheimin sislərini silaha dönüşdürdü. Sonra bu silahlar yaratıcılarına qarşı gəldi. O emsalsız bir mücid və zanaatkardır. Qaldı ki, Azirin ölkəsinin üzərini çəkən bu yeni TN-i nəysə, nəysə başa düşmədim, amma başa düşdüyüm tək şey odur ki, buranı Ivaldi lənətləyib və bu dumanlar hamısı Ivaldinin poxlarıdır. Biz isə sadəcə belə gəzirik, materialları yığırıq, çünki bizə 1500 dənə, 1500 yox, ortalama bir 4000 dənə lazımdır materialdan ki, biz lazım olan paltarı düzəldik özümüzə. Sağlam sebat mührü. Bu nə dala? Tema nədir? Ivaldinin lənəti var burada. Və biz belə gəlirik. Ah,
xiyarı tapırıq. O, missiya verib. Nə missiya, Allah, Sindres gözləmirdim sən burada işləcəm, görəcəm. Əyrə bir sən mən qorxudacaq, lənətli duman, əslində hə. Материалы, которые мне нужны здесь, в мастерской Ивальди. Ага. Они покрыты этим туманом. Готовься. Эти доспехи видели в центральной комнате мастерской. Ага. Вход в нее закрыт. Тема надо. Deyir ki, mən bu sisə qarşı bir zirək düzəldirəm. O zirək də filan yerdədir. Get o 500 sis yankası əldə et. 500 dənə sis buna gətirirəm, bu mənə açar düzəldir və gedirik içəridə hardasa həmən zirehi götürürük. Nəysə, bu adam deyir ki, sənə gəl, həmən adam yox. Bu cücə deyir ki, gəl, mən sənə xüsusi bir zireh düzəldim. Onun üçün mənə 500 dənə sis yankısı gətir. Oxu görün, bu nədir? Vacinə atölyəsi. Bu lanətli harabeler mühteşəm zırhlar imal etmədə kullanılan sis yankılarının ev sahibliyə yapır. Düşmanlar tuzaqlar hazinə öldürdüyünə sıfırlanacaq. Nə? A, tema nədir? Biz hər dəfə geri qayıt... Bu nə da, nə qərbə heykələrdir. Lənətlərin, lənət nədir? Allah, cücələrin lənəti var burada. Hər dəfə geri qayıdanda bütün bu yollar dəyişir. Bir növ burada elə bil ki, labirint fasan bir şeydir və zəhləm gedir belə şeylərdən. Burada labirintdir. Və hər dəfə biz geri qayıdanda labirint öz yerini dəyişir. Aha, qəşək. Qəşək, qəşək. Ya, ay da səhv elədim, nə isə? Əlim dəydi. Əlim dəydi və, ah, nə oldu? Bu nədir? Küfün mükəmməl əsəri. Ay da! Poxlar da buradadır. Bunu da sıraldı belə. Öldüm. Aha, aha, aha. Ayda, mənim canım nə tez gedir? Canım dediyim yuxardakı tez dolu, fikir verin zəhər. Bir dənə belə. Bir dənə belə, aa, avtomatik oldu, mən eləmədim. Daha doğrusu, yəni əlim dəydi. Aha. Hər dəfə sandıq açanda dolur. Hazsız yankılar verir, 138. Yaxşı, buna da şükür. Buna da şükür. 138, 177. Buna açar lazımdır, açarımız yoxdur hələ. Aha, bura keçə bilərik. Bağlandı, hə. Keçdim, hə. Mən elə bildim, öləcəm bir dəqiqə. Aha, tema. Qəşək, get görüm. Sandıqlar, deməli hər yerdə sandıqlar var. Hər sandıqda mənə verir mi o? Hə, so, qorumanı qaytarır. Bildim, yankılardan artırdıq. Qoy bir resti gəlsin bu. Buradan nərəyə gedəcəyiz acaba? Mən də bilmirəm nərəyə gedəcəyiz. Sadəcə gediyoruz da yəni. Oy, nə pis elədi la. Daha doğrusu mən nə pis elədim. Aha, bizə 500 la... Ah, burada da var, ha, bunu buraxasıydım, bax. Deməli, tema nədir? Mən hər dəfə qaydanda bunlar hamısı yenilənir. Ha, 100, içindən 100 çıxdı. Hər dəfə sandıqlar təzdən dolur. Aha, şimdi gələn... Ooo, xoşuma gəlmədi, bax, heç sözü xoşuma gəlmədi. Canavarlar, nə bilim, bu nədir bu şeylərin adını? Bunun əslində adı ingilis dilində werewolf-dur, yəni werewolf. Daha bilmirəm, werewolf nədir? Werewolf Azərbaycanda nə gedir? Nə gedir Azərbaycanda werewolf? Aha, bu canavara heç xoşuma gəlmir. Ha, bu bizim bizi... Ay, səhv elədim, nəsə, yaxşı, bu da olar. Əslində, səhv eləmədim. Sadəcə, sırf güclü silah istəmədim, moşəyə qarşı işlədim, nə istəyir yox. Bu nədir? Hə, indi əsas məsələ, biz əgər bu dumanın içində ölsək, avtomatik olaraq əlimizdə nə yığmışıqsa hamısı batır. Bəli. Belə bir pis minus var buranın.
Ona görə də iki variant var. Ya ancaq irəli gedirik. Bu arada hara getmişik? Aha, ancaq irəli gedirik yəqin ki. Qabdan bu bağlansın. Ayda yox. Glass oldum deyəsən. Ha, buradan çıxmaq lazımmış. Götürürüm. Ümid edirəm qabaqda hardasa yer olacaqdı. Bütün bu hesab şey oyda. Ayda yolmazdım sən öl. Aha, orada sandıq var. Aha, o sandığı təbii ki mənə qoymadılar atam. Belə. İndi tema nədir? Tema nədir? Artıq əsas oyunu keçmişik, belə deyim. Əsas oyunu keçmişik deyə oyunun geri qalanı üstündə əziyyət çəkməyə dəyməz deyə oyunun belə deyim, çətinliyini bir aşağı salmışam. Fikir verirsiniz, yəni bizim canımız da çox apara bilmirlər. Əslində burada iki variant var idi. Ya mən yeni oyun plusa başladıram, hansında ki əlimdə gördüyüm hər şeyi saxlayıram, amma yeni oyuna başlayıram sıfırdan. Ki inanmıram ki siz təzdən 20 bölüm təkrara baxasınız. Cundura bax. Cundura bax. Döşə, döşə, döşə onu. Qayda geri qayıtmalıyıq və sandığı açıq. Ya vaxtım tutardı bax. Aha. Bu oyunda ən güclü silah bu. Oyunda ən güclü yetənəkdirlər demiş. Mən geri qayıtmalıyam. Konkret şey azalıb sıfırlanır. Nəfəsim deyək də ona. Oradakı sandığı götürək, qayıdaq buradan. Buradan nəyə gedə bilərik? Gedək də gedək oraya gedək. Həm ona görə də yeni oyun plusa başlamıram. Birbaşa oynayırıq sizlə son qalan missiyaları, valkürləri öldürürük, amma sadəcə çətinliyi bir etsiz azaldılmış. Yeni oyun plusa artıq mən sizsiz özüm üçün şəxsi belə deyim, keçidim üçün daha çətin, daha yuxarı çətinlikdə başlayacağam keçməyə. Təbii ki kanala onu paylaşmayacağım çünkü inanmıram ki baxılacaq. Sırf belə özümə kayfada yani keçəcəm daha yuxarı çətinlikdə. Aha. Bu yaxşı olmadı. Ay yox, düz gəldim. Aha, buradakını açdım. Hə, buradakını açdım. Hə, pişir. Prosto burayla qayıdaq. Qaydaq, o cücəyə şey verək, yığdığımız şeyləri. O bizim üçün açar düzəltsin. Həmən açar ortadakı yeri açır. Day bilmirəm, ortadakı yeri açanda nə olur bu buranı. Hara gedəcəyik? Canına azara gedəcəyik. Bu qatıq-qatıq sualları vermədi, boş-boş sualları. Heykəlin yanına qayıtmalıyıq, hə? Həfiz yox. Vivaldin atölyəsindən 1867 sis yankısı əldə elədin, hə? Nədir bu? Hə, hə. Tapdıq, tapdıq və ölmədik. Sindri, dumanla necə əşyalar düzəldirsən? Düzdür, qulağa qəribə gəlir, amma cücələr dumandan nələr düzəldir. Mənə çox lazımdır bu duman. Xiyar sənə sən. Və indi fikir verin, burada yağan gül köyüşü plakası. Və buna baxın, Niflheim alaşımı, Ivaldinin paslı zırhı. Ivaldinin paslı zırhı. Nəysə. Bunu, oy. Ebedi siz, ay da, 45 dənə şey alır bu. Oy da. Yəni, indi bu mənə şey verdi, oranın açarını, yoxsa yox. Təzdən döyüşməliyəm mən buradakı xiyararından gedib təzdən döyüşək. Mənə oranı açarını verdi ya yox onu bilmirəm bax. Təzdən döyüşməliyəm. Gəlin, gəlin, gəlin. Gəlin döyüşək təzdən. Zato sandıqlar da təzdən qalıb da, yəni təzdən aça bilərəm sandıqları. Ki orada görürəm bir dənə sandıq. İki dənə.
bir. Öldür bunda. Vse, vəssalam, bu qədər. Açıyorum. Bir 100-150 var mı burada? 116 hə, tökülmüşdür 150. Aha, 193. Yaxşı. Bu mənə daş vermədi, eləmi? Diyan, balaca cındır cüzə mənə daş vermədi. Xeyir ola. Ümumiyyətlə maraqlıdır, haraya qədər gedə bilərik? Aha, buradan sol, sağ, biz bura getməmişdik. Bura bu tərəf haradır, hə bu tərəf. Bizə isə bu tərəf lazımdır. Aha, gəl bu tərəf onda. Bu tərəfə yol yoxdur. Bu tərəfə var yol. Ah! Bu iş? Burada qapı var. Aha, bir dənə oradadır. Çək, daş. Bir dənə də orada görürüm daşı. Ayda, bu yaxşı olmadı bax. Bir dənə oradakini görürəm. Sonra hanı o birisilər? Aha, bir dənə orada, bir dənə də orada. Gördüm. Gəlin belə eləyək də, biraz yuxarı. Yox. 2. Şo açıldı. Hə, yox. Hə, açıldı zor. Nə var? Maraqlı bir şey varmı orada? Ooo, sıs yanıqlar 600. Qəşək, qəşək. Buna da şükür. Buna da şükür. Sadəcə bir tərəfli istiqamətimiz eləmi bizim? Açıq görüm. Hər sandıq bizi açsa artırır o dözümlülüyü belə deyim də. Ona görə sandıqları açmaq vacib. Məsləhət sandıqları açmaq. Qəşək, qəşək. Qəşək, gəlin görüm obşi hamınız. Bir dənə də belə. Bir dənə qaldı buradakı canavar. Yox, bir də bu. Bir dənə daha. Aa, parçala bunu. Qəşək. An oradakı it. Oh, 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 oh. Oh. Buna baxa. Buna bax. Bağışda hazır deyiləm. Hə, bağışda nədir? Dədəni öldürürlər burada. Bağışda nədir? Ha, saldırmaq üçün sol düymə. Oh, oh. Üstür, bu qədər. Aç görüm, hə. Aç, aç, sandırsam mənə lazımdır. Şey, hava. Sıs yankıları. Nifilheim alaşımı. Alaşım da çox vacib bir şeydir. O da lazım olan materiallardan da. Ondan mənə təxmini neçədən lazımdır. Ah, biz burayla gəlmişik. Xərita bizi ara aparır. Gedək də gedək görək haraya qədər gedirik. Aha, buradan sola. Yəqin ki. Yəqin ki, bura artıq bu tərəfdir də. O, Valkir tərəf. Valkür. Türklər demiş Valkür. Valkür tərəf yəqin buradır. Aç görüm bunu. Aa, risk eləmirəm düşməyi vaxtından əvvəl. Aaa! Bla! Yox. O boyda yol getmişdim. Amma mən hardan bilim ki o... Ləhlət şeytanı. Mən hardan bilim ki o məni əzəcək. Bax, xeyli də pul yığmışdım. Yaxşı, eb yox, gəlin təzdən. Təzdən gedək də, nara. Nara.
belə deyim də, onun şeyini çəkməkdənsə, əsəbini çəkməkdənsə, burası gedək sakitcə oraya qədər təkrar keçir. Çox irəli getməmişdir. Ana bu xiyar, gəl görüm. Gəl bura, gəl bura. Oh, oh, oh! Ola, ola, ola! Digit! Görə bax, 3 dəfə dalbadal vurur. Git. Olsa sənlə burada çox əlləşirəm bayaqdan. Aç görüm buradakını. Nə pis öldüm hala. Çox böyük bir fiyaskoydu da yəni o ölüm. Sıs yankıları. Mənə çox güclü zirehlər lazımdır əslində buralarda sağ qalmaq üçün. Daha çox sağ qalmaq üçün daha doğrusu. Diyan, mən buradan gəldim. Buradan gəldim, sola gedirəm indi. Hə, bura. Bura gedirdim də mən, hə? Ya, yox. Mən hansı tərəfə getmək istəyirdim buradan? Nə, ha tərəfə getmişdim mən? Sol. Ayda. Çatanmayacam. Ayda, hər dəfə yol dəyişir. Ay, yox, bu tərəfə bura gəldim. Aa, daşların yeri dəyişdi. Ay, səni oğraşdıq. Ay, səni oğraşdıq. Bir dəfə bura. Bir dənə bura. Bir dənə əstə burada. Aç görüm. Buradan baba şeylər verirəm işə. Buna baxın, uf, 600. Bilmirəm nə qayırıq burada uşaq izlədirsən, nazar qayırıq. Görmürsən, dədənə zirək tapmağa çalışırıq. Güclü zirək. Mən nətər öldüm ə burada, nə mənasız öldüm ə. Prosta yanda durdum deyə də yəni. Oh, canavarlar. Bu da bayaqki qırmızı canavarlar. Aha, bunu boşuna işlətdim. Aha, fikir verin, baltanı gücləndirdik. Və belə şeylər də, zərbələr də var, dalğalar. Qəşən temada. Məncə, valkürlərlə döyüşdə bizə kömək eləyəcək. Çünki 6 dənə valkür qalıb, ya 5 dənə, neçəsə 5 dənə deyəsən. Üçünü öldürmüş isə 5 dənə qalıb. 5 dənə valkür qalıb, o 5 dənə valkür öldürəndən sonra... Bilmirəm, nə olur. Sadəcə aparırıq onların kəllələrini, qoyuruq. Şeylərə. Orada bizə yer verib də ora. Bu tərəfə haradır? Yox, bu dəfə risk eləməyəcəm. Aha, o tərəfdə sandıqdır. Yox, sandıqdır. Oo. Bura nə dala? Labirint deyə bildiyim. Yox, yox, yox. Hər şey sağ qaldı mən. Sakitcə bunları öldürək. Bu yekələr çox axmaq şeylərdir. Bunlar adamın əlindən çox qatır. Canavarlar da sürətlidir. Qaldı bir dənə bu xiyar. Bunda Atreyin köməkliyi ilə. Oh, burada material. Nədir o? Küfün mükəmməl əsəri. Maraqlıdır, o nədir elə? İlk dəfə görürəm. Bu tərəfində at. Qəşək. Bunu da götür. Aha. 2000 şeyimiz var. Küləh Niflheimin poxundan 2000. İndi ölsək çox böyük bir yabırçılıq olar. Sadəcə az tərəfə gedim. Qayıtmaq bu tərəfdir. Bu tərəf qayıtmaqdır. Bu tərəf nədir? Bu tərəf yuxarı. Dayı bilmirəm bu tərəfdə nə var. Çıx görüm yuxarıda. Hə, sandıqlar var.
Mən ümid edirəm ki gələcək qabaqda hardasa gözləməyə yer var. Və mən gedib timeri sıfırlaya bilərəm. Ya azından o sehirli daşlı qapılardan var. Ki bu nədir görəsən? Parıldayır elə. Aha, bu tərəf hara baxır? Yuxarıya baxır. Bura hara baxır? O da yuxarıya baxır. Əslində çox da fərqi yoxdur hara. Hoppa. Hoppa, hop. Bura gəlmişəm mən. Bura gəlmişəm. Deyəm buradan, buradan qayıdı. Ay da. Boşuna vaxt itirdik burada. Boşuna vaxt itirdik. İfso, bu da belə. Qopar başını. Bu bizim vaxtımızı çox alır. Onu belə öldürmək. Ayda yen elədim eyni səhvi. Ona bax bir də gözdür yanda baxın. gözlə. Səbir ol çubuş, səbir ol. Bu bir. Hop. Buna bax. Ha, buna görə bu tutundur. Mən ancaq irəli getmək istəyirəm burada. Oy, nə pis elə də. Gəlin bu tərəfə gedəyim. Amma bu da qayıtdığımız yerdir, eləm gəldiyimiz yer. Yox ə, bura başqadır. Bu da belə, bu da belə. Gör, birinci bunu öldürək. Sonra bu xiyar bizim həyatımıza mane olacaq. Onu da belə öldürək. Buna təsir eləmir bu. Zirehinə görə. Aa, bunun zirehinə görə təsir eləmir bu. Ayda! Bizim yuxarıdakı şeyimiz tam demək olar ki qutarıb. Ədi sənin ağzına pox. Bir ala, aldın mı payını? İti öldür, iti öldür, tez ol. Bu da öləcəyik, sənə bu da öləcəyik. Tez götür, tez götür, tez götür. Bu boyda şey götürmüş, ölmək mənasız olar. Qayıt, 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 qayıt. Onu da götür, qayıt. Canımız getməyə başlayacaq, belə başa düşürəm. Atan ölsün, atan görür də, görür ki tilsimin poxuna düşürük. Buradan ara qaydırdıq hə. Deyəm biz buradan gəlmişdik ki. Fuck you. Вставай, брат. Qəşək, qəşək, de öl elə. De öl elə. Toyoq bilet. Svoboda. Azadlıq. Da, bəli, svoboda. Sən azadsan. Mənim qardaş, bacılarım. Onlar da bugündədilər. Hə, amma onları xilas eləyəcəyik. Siz çox cəsursuz. Sizə uğurlar arzu edirəm. Valhalla gözləyir. Uğurunu itələ. 5-ci nöqtənə. Heç məni görmədi. Təbii ki görmədi. Kratosun götünə yapışdırıblar sən bütün oyun boyu. Burada Brock'la Sində danışır. Brock deyir ki, 5-ci nöqtə mən hiss eləyirəm ki, bu Fimbulwinter-dir. Fimbulwinter yəni böyük qış deyəsən.
Yəni Ragnarok'dan əvvəl uzun sürə davam eləmiş bir qış fəsli. Görürsüz? Fimbul Winter, nəysə, niyə çıxa bilmirik? Niyə, nə oldu? Niyə çıxa bilmirik? Ay, vsə, çıxdıq. Və... Deyəm, bura belə qar yağırdı ki... Məncə bura belə qar yağmırdı. Niyə belə qar yağmağa başladı? Nəysə, çünki Fimbul Winter başlayır. Fimbul balıq hələ diridir. Qoy, öldürə bildik bunu. Hə, öldürdük. Fəxr edirəm özümlə. Bu nədir qurbağa? Bunu da öldürə bildik. Oh, öldürdük. Cırıq-cırıq oldu qurbağa. Nəysə, Fimbul Winter'dan danışırdılar cücələr. Fimbul Winter, yəni Ragnarok'dan əvvəl başlayacaq uzun bir qış idi. Sonra da Fimbul Winter'dan sonra da dünyanın sonu gəlir. Bəli. Bu qədəm qısa. Mən isə dediyim kimi, söz verdiyim kimi yan missiyaları keçmək davam edirəm. Yan missiyalarda qaldığımız şeylər, daha doğrusu qalan şeylər, eləməli olduğumuz şeylər. Bir, buradakı lampələri yandırmaq. Fikir verirsiniz, bir, iki, hər divarda bir dənəsi var da yəni. Bir, o lampələri yandırırıq. İki, əjdahaları azad edirik, daha doğrusu sonuncu əjdahanı. Krimptur, Sintamura. O da ki, böyük ehtimal buralarda bir yerdədir. Çünki fikir verin, bütün xəritəni açmışıq. İndi buraları açmamışıq da. İndi buraları açmaq üçün geri evə qayıdaq. Birdən buraları açmamışıq. Bax buralar. Bura qalıb. Böyük ehtimal sonuncu əjdaha burdadır. Çünki başqa heç bir yerdə mən əjdaha görməmişdim. Bura qayıtmalıyıq. Əjdahanı azad eləməliyik. Orada bizi gözləyir xiyar. Он решил заставить асов заплатить за свои злодеяния против великанов. Он мечтал сразиться с Тором, но горе сделало Хримптура умнее и хитрее. Ага, burada deməli. Стены Асгарда местами слабы. Gözə görmə. Но асам не было дела до такой. Сахла. Хримптур, прикинувшись обычным человеком, предложил асам построить для них новый. Нейсе Хримптурн хикаясын danışır. Bəs mənə maraqlı deyil Хримптурн zarın hekayəsi. Yaxşı da davam elə. Yaxşı küsmə sıralı. Deyən mən ora bəs necə çıxım? Bu tərəfdən çıxa bilmirəmsə, deməli bu tərəfdən hardansa yeri var. Dağın içindən zadla. Çünki kəsən nəfə elə idi. Bir tərəfdən çıxa bilmədi, o birisi yerdən. Yəni, bura haradır? Aha, bu aralıqdır, hə? Qoy görə çıxa bilirik. Bu deyəsən, cadugərin... Aa, bu cadugərin mağarasına girişdi. Просто biz bunun evinə gələ bilən deyilik axı. Сын Каменщика пришёл в Асгард и предложил укрепить его стены. Но если успеет, то в уплату хочет лишь поговорить с богиней Фрейей. Один согласился, считая задачу невыполнимой. Ой, да мен ора necə gedim bəs? Хримтур сделал работу очень быстро. У него были знания от отца и волшебный конь, носивший камни. Один был недоволен тем, что проиграл спор. Но вроде бы согласился выполнить обещанное. Фрейя пришла на встречу с каменщиком, а он лишь прошептал ей что-то на ухо. Сделав это, он решил покинуть Асгард. Но у ворот Мидгарда увидел поджидающего его Тора и понял, что его перехитрили. Но ему было все равно, ведь его месть уже свершилась. Да? Что он сказал Фрейе? Это знала только она, но я много месяцев искал разгадку. Хримптур знал, что Фрейя, несмотря на брак с Одином, ненавидит асов. Думаю, он выдал ей тайну защиты Асгарда. Слабые места, физические или магические, которые она использует, когда настанет Рагнарёк, и Сурд придёт, чтобы сжечь Асгард. Если не раньше. Deməli, tema nədir? Hal-hazırda Mimir bizə uzun bir hekayə danışdı. Bu çöldə meydi olan var ya, yekə daş kəsən. O, həmən daş kəsənin adamının oğlundan. Oğlundan nədir? Bu nə cümlələrdir? Bu nə söz? Bu nə cümlələrdir qururam? Mən, niyə də? Niyə? Bax, niyə? Daş kəsənin oğlundan bir hekayə danışdı ki, bəs belə-belə də Asqardı barmağına doladı. Gəldi, nə bilim, Asqardın divarlarında nəsə
Səhvliyi mi vardı dedim, zayıf yerleri vardı. Bu geldi ki, bəs gəl mən bunu təmir edeyim. Düzgün vaxtında təmir eləsəm ödənişimi eləyirsiniz, düzgün vaxtında eləməsəm ödənişimi eləmirsiniz. Belə bir anlaşma oldu. Qalib geldi. Əvəzində istədi ki Freya ilə danışmaq. Freya ilə danışdı. Freya da aslara nifrət eləyir deyə. Aha, bu burada. Aslara nifrət eləyir deyə. Gəldi ona Asgardın zəyif yerlərinin sirrlərini danışdı. Daş kəsənin oğlu. Aha, buradakını götürmüşük götürməyinə. Sadəcə bura necə çıxaq, mənə o maraqlıdır. Aha, yuxarıda bir dənə şey görürəm. Suyun altında deyir gəmi var, gözüm aydın. Bak gözüm aydın. Mənə bu dəqiqə maraqlıdır, orada iki lampələri necə yandırım. Əjdahanın meydi hələ də oradadır. Aha, burada sandıq var açılmamış. Xeyr ola, burada niyə açılmamış sandıq var? Bax, xeyr ola. Ay yox, açılıb sandıq, açılıb. Mənə maraqlıdır, ora necə gedə bilərəm? Ora necə gedə bilərəm? Çıx görüm yuxarı. Bəlkə yuxarıdan baxaq, bəlkə bir yer var oradan çıxmağa, tullanmağa. Belə baxanda yox. Aha, gəminin üstündə yer var ora getməyə. Düş görüm orada gəminin yanına necə getmək olar. Deməli tema nədir? Oradakı yeri açmaq üçün, ora çıxmaq üçün oranın bildiyim yerini. Bu buradakı lampələri yandırmaq üçün burada gəmi var. Gəminin üstündən getməliyik. İndi göstərəcəm sizə. Görürsünüz orada gəmi var. O gəminin üstündən getməliyik. A znaš istoriyu o velikane s ognenim mečom? A surti hrabrom? Konechno. Deməli burdakı surtur dedikləri şey bilirsiniz nədir? Marvel'ın Ragnarok filmində orada yekə nəhəng var idi, Asgard'ın axırına çıxan. Bax həmən o surtur. За ним последовал Сурт. Он появился в Муспельхейме, мире огня, и принес в зарождавшийся мир тепло, создав из первозданного огня солнце. Но поговорим о его огненном мече. Сурт храбрый выковал свой меч из огня с одной единственной целью – сжечь Асгард, когда наконец придет Рагнарёк. Ему суждено пасть от рук Тора и Одина. Но при этом нанести удар, который обратит их мир в прах. А потом из этого праха родится новый мир. Именно этого момента великан и ждет в уединении Муспельхейма, не смыкая глаз и натачивая свой огненный клинок. Храбрый и благородный Сурт, живущий в ожидании своей гибели. Он выбрал служение великому круговороту жизни, куда более важному, чем он сам. Если осознать свою цель и обрести терпение, можно не сомневаться. Однажды твой день настанет. Ага, инди да Сюртун хикаясынан данышты ки Рагнарокта Сюртур Сур. Ама язылышы Сюртурды. Сюртур, в общем, дүниянын сону гәләндә, Рагнарок гәләндә Асгардын мәхв эләмәлди, ама Торнан Одиннин әлиннән өлмәлиди. Белә бир гәрбә hal mı deyim, vəziyyət mi deyim? Yine bir de mənə maraqlıdır, mən bura necə çıxım? Mən bura çıxmalıyım, bax bura. Bura mən necə çıxım? Bax, mən bura necə çıxım? Nə bilim, çox maraqlıdır əslində mənə. Buralardan yer yoxdur. Buralarda yer var saxlamağa gəmini. Yox. Çox qəribədir. Bilmirəm, nə bilim, nə bilmirəm. Bilmirəm. O qabaqdakına gedə bilərəm əslində. Qabaqdakının burada çox qəribə bir mexanizmi var.
o mexanizm vasitəsilə çıxmaq lazımdır ora. Gəlin elə birinci ora gedək. Sonrasına baxarıq da. Heç nə Sürtürdən danışdı. Həmən ayda o cındırəsinlə biz bir dəfə dalaşmışdıq elə bil. Ha, vəsio, bu dəfə döyə bilərik bunu. Bu dəfə bunu döyə bilərik. Döy görüm. Çünki gücümüz çoxdur indi. Biz o dəfə gələndə bura bu 7 deyildi. Bunun başı kəllə idi. Biz onu da döyə bilmirdik onu. İndi döyə bilərik. İndi qısasımızı ala bilərik. Qəşəy, qəşəy atırıq. Döşə, döşə bunu bir növ elə hop. Buna pulsuz epilasiya ilə ifsə qutardı. Bir yanda buradan dünya yılanı pulu. Deməli tema nədir? Tema nədir? Fikir verirsiniz o... Ah! Orada çox qəribə bir deşik var. O deşiyi şey eləmək lazımdır, açmaq lazımdır. İçində material var. Getdik. Xeyr ola, niyə qalxa bilmirəm? Niyə qalxa bilmirəm? Ə bu durdurulama zavro zad nədir? So, döyüş qutardı. Ə döyüş qutarmamaq, bilmirəm döyüş qutarmırdı, nəsə kiçik bir bug idi. Bilmirəm niyə o bug'a düşmüşdü. İndi qutarmalıdı döyüş məntiqə görə. Hə, indi çıxa bilirəm. Mən əslində bilmirəm bu bütün lampələri yandırsam nə olur. Sadəcə internetdən də girib baxmaq istəmirəm ki nə olur. İstəyirəm ki özümüz sizlə bir yerdə araşdıraq, görək daha doğrusu hamısını yandıraq, baxaq görək nə olur axırda. Nə verirlər bizə. Gedək də gedək görək. Gedək görək bizə nə var burada. Bu arada bu nədir? Yox, bu yox. Aha, bunu bilirəm. Bəs mən o tərəfə necə keçim? Deyəm, mən bu tərəfə necə keçim? Hoppana bilmirəm o tərəfə. Bəlkə buralarda yeni nəsə tutacaq var. Çox, düşmür buradan. Ah! Gördüm. Bəs su... Ah! Bununla qaldırıram. Hə, bununla qaldırıram. Ayda, aşağı düşdü. Niyə? Bağlandı bu sırası. Xeyr ola. Buradan belə. Belə düşəndə nə olur ki? Aha. Çox qəribədir. Gözlüyün görürüm. Mən buranın sirrini tapmadım hələ ki. Bir dənə yuxarı çıxaq. Görək bizə bura nə verir? Bizə bura heç nə vermir. Bizə bura sadəcə vaxt itkisi verir. Bizə bura sadəcə vaxt etkisi verirəm. Buradan da çıxmaq olmur. Buradan ora başa qədər salırsan özünü. Oh! Oh! Bizə bura bunu verir, bax. Götür görün bunu. Bizə bura verir bunu. Daha doğrusu bizə bu, bunu verir. Nə? Ay Allah, neysə. Başa düşdünüz də siz özünüz. Aha, bu nədir? Patlayıcı ateş qabzaları. Göstər görün nədir bu. Alev dil. Bu daha qəşəm bir şeydir. Düzdür, runiklə qüvvəti azaldır, amma daha yaxşı bir şeydir bu. Qəribədir. Gəl bunu götürək.
yoxlayarıq da, uzaq başı qaytaracaq da. Aha, biz ora getməmişik. Yox, ora getmiş. A, getməmişik. Getməmişik. Bizi sardan biləm. Fikir verin, orada şeyin Odin'in gözü uçur. Orada uçursa deməli biz ora getməmişik. Amma biz ora getməmişdən əvvəl birinci buralar buradakı poxu həll eləyək. Çünki mən başa çatmadım buradakı poxu necə həll eləyə bilərik. Deyəm. Bu niyə ora dəymir? Aha, başa düşdüm niyə dəymir. Bir dənə də vur görüm. Aha. Çox qəribədir. Aha, buradan keçə bilmirəm o tərəfə. Ora keçmək üçün bu aşağıda olmalıdır. Ona görə düşürük bu tərəfə. Yaxşı, bunu başa düşdüm. Bunu başa düşdüm. Bunu bura salıraq. Bunu başa düşdük. Bunu belə eləyəndə qalxır. Və onu aça bilmirik. Zato bu tərəfə keçə bilirik. Amma sonra bunu aça bilmirik. Bəlkə bunu hardansa belə vura bilirəm burdan. Yox, belə vurana oxşamıram. Yəni, belə deyim də, yer yoxdur vurmağa. Bəlkə burdan belə qaldırmır o da. Aha! Aha, bu işləmir, bu tərəf. Balta keçir də, bunun alt arasından niyə keçmir balta, bax. Bax, bu nə fizikadır, bax. Aha, işlədi, alındırdım, qəşək. Qəşək, görürsünüz, mən bacardım da, yəni. Diyarların tozu əfsanəvi. Qaldır, görün bunu. İndi buradan keçirik bu tərəfə. Burada da qaldırmağa yer var. Burada da qalxır yuxarı. Burada da bunu eləyirik. Burada nəsə var, götürməyə yox. Amma ancaq sürüşməyə yer var. Bunu da qaldırıq yenə. Buradan sürüşürük. Qəşək. Vso, həll elədik buradakı tapmacanda. Bura indiyənə kim gəlməmişdik. İlk dəfədir gəldik. Gəldik, bura düşdük. Qaldıq, xırıq, buradakılarla dalaşırıq. Hanı buradakılar? Oh, oğraş bizi gözləyir. Yandır görmə bunları. Qun, davay, yandır qun. Valkirilərin memorialıdır elə bil. Bəlkə də gəlmişəm. Jotunheimdir bu, Jotunheimin qapısıdır. Hə, Jotunheimindir, sadəcə mən bunları yandırmamışdım burada. Hə, yadıma düşdü. Bir isim. Olrun, davay, Olrunu bilirdim. Bunun kimsə Valkirlər sevirdi deyə eləyibdi. Görəsən kim? Valkirlərin... Rockstall, Valkirlərin konseyi. Valkirlər ki, Valhaladandır. Hə, düzdür. Valhala nəsə danışır Valhala haqqında. А их отношения с Одином были, ну, натянутые, по крайней мере, когда я был его советником. Ага. Почему? Это еще более долгая история. Сейчас лучше осмотреться, понять, что... Бурада бошту.
Aaa, gətirdiyimiz papaqları bura yerləşdirməliyik. Neçəsini yığmışıq? Üçünü. Bu nə də? Bura nədir? Xəzinə tapdıq. Yenə durduq yerdə xəzinə tapdıq. Nədir bu? Qararsız madən cəfəri. Bu nədir? Runik yücəlik gözü. Heç nə, deyir bunun papaqlarını bura yerləşdir. Böyük məmnuniyyətlə yerləşdirərəm. Sadəcə indi hamısını götürməmişəm də. Niyə yerləşdirim ki? Maraqsız olar indi hamısını yerləşdirim. Əlimdəkiləri yerləşdirim, sonra bir də qayıdım təzdən yığım. Qoyandan sonra hamısı əlimdə olsun, hamısını yerləşdirim bir yerdə. Təzdən gələrik bura. Teleportu açmışıq, açmışıq. Teleport edib gələrik. Amma ona qədər mənə tam başqa bir istiqamət lazım idi. Mən isə tam başqa yerə gəldim. Bu lampanı yandırmamışıq. A, biz burada olmuşuq, lampanı yandırmamışıq. Çünki buranın dilini hələ bilmirdik. Başa düşdüm. Bəs bunu niyə götürməmişik? Kolleksiyanın parçası. Götür görüm, götür. Yandır görüm. Bu kimin adıdır? Эйр, Эйр öldürmüşük deyəsən. Наверное, это знак, чтобы мы искали валькирий заточённых в Муспельхейме и Нифльхейме. Ha, Muspelheim'deki və Nifelheim'deki valkürləri axtaraq deyə bir işarədir. Mimir deyir ki, bu runların yerləşməsi biz Muspelheim'də və Nifelheim'deki valkürləri tapıb öldürək deyədi. Amma tapıb öldürmüşük onları artıq. Nifelheim'in çəkilişdən kənar tapdım. Öldürdüm. Biraz çətin idi əslində, çünki neçə dəfə yolda öldüm. Ona görə də heç video çəkilişə vurmamışdım, çünki çox əsəbi idim və belə deyim də susub oynayırdım və dəfələrlə də ölmüşəm orada. Ona görə də sadəcə son saniyələri var məndə. Hə. Son saniyələrə yaxın dedim ki, nə isə cəhənnəm qoyum ağzından ölümünü görəndə, yəni bəlkə fərqli bir şey dedi. Muspelheim'i də görmüşsünüz də, yəni onu da öldürmüşük və burada qəşəng şey var, gözə görüm. Nə var burada? Bu nədir belə? Kerti gümüş, pis o, başqa heç nə. Kertik gümüş, kertik gümüş. Kertik gümüş. Haa, bildim. Gəlin burada qayd eləyək. Qayd eləyək, ölüb eləyərik burada. Lazımdır bizdə bu. O, qapı var orada. Aç görüm Ya çıx görüm kimsən orada. Dalaşaq. 6-cı səviyyələri əziklər. Mən də deyirəm moşlu bir şey gələcək indi. Bunlardan qaçırdıq. Təsəvvür etsiz vaxt var idi. İnanına baxın. Məliyirlər. Ver görüm. Ver görüm mən materialımı. Diyarların tozu. Yararın tozundan cəmi 18 dənədir bu arada. Ehtiyatla davranmaq lazım. Biz aradayıq var bir şey. Aha. Biz buradayıq. Burada qapı var. Qəribədir. Burada qapı olmamalıdır. Niyə qapı var orada? Aha. Oradan ora getməyə yol yoxdur onsuda. Burada da qapı var. Biz bu qapıda olmuşuq. Olmuşuq ya yox. Olmuşuq. Valkürlərin konsidiyə. Bura haradır? Burada əcdaha azad eləmişik, yadınızdadır. O lampalar çox axmaq şeydir də, mən hiss edirəm ki, o lampalarla tərriyəcəyik babad. O lampaları hamısını tapıb yandırana qədər. Daha doğrusu yollarını tapıb yandırana qədər. O buna bax, burdan çıxıb hoppan götür də lampa yanına. Burada ki, təbii ki, yox, septəmə çətinlik yaratmaq lazımdır. Qoy septəm burada sürünsün. Septim axı bekardır burada, saatlarla sürünməlidir axı. Burada şeylər lampa yandırmaq üçün yer axtarmalıdır. Hələ baltayla silahı da sona qədər gücləndirməmişik, onu bilmirəm nə eləyək. Yəni ciddi sən? Bu buradaymış. Bəs bunu mənə niyə demirsiniz? Bu nə axmaq səhvlər deyirəm. Gəlib buranı yoxlamadan birbaşa gedirəm yer axtarmağa. Burada dolmuşam belə çıxır. Yox, burada olmamışam. Burada olmamışam. Burada olsaydım bu olmazdı.
şekilde dalaş. Ha burada olmuşam. Yok yardıma düştüm. Bundan 3 tane geldi burada. Yoksa bundan niye böyle zayıf değil? Böyle zayıf olsaydı bunlardan kaçmazdım aklıma. Götür görme materyalını. Teşekkürler. Diyarların tozu 9 tanesi kaldı böyle. Ha 9 tane. Qəşəy. Bunu da ver görüm. Oo, qəşəy bir şey tapdıq. Nə tapdıq? Tərk edilmiş gəmi. Ona darvaza deyilə yekə. Eşşək bu idi. Mən fikir verirəm o darvazaya. Özdə hansı tərəfdə o? Bu tərəfə, hə? Mən elə bu tərəfə getmək lazımdır belə baxanda. Gedriful. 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 Ha, vəsə. Gedriful. Hə, nəhayət bu qəribə divarın yanına gəldik, çıxdıq. Oradakı lampanı yandırmışıq. O birisini də yandırmışıq. Ədəyəm. Mimir danışır yenə 8 qollu nəhəng haqqında. Nə edirəm, ala 8 qollu nəhəngi. Qoy qıraq onu. Qoy nəhəngi qırağa. Biz burada olmamışıq. Burada çox qəribə bir yerdir. Gizli bölgə. Taş, şəlalə. Qəşək. Burada olmamışıq. Çox qəribə yerdir. Uzaqdan görmüşdüm o qapını, amma bilmirdim də, yəni niyə var o qapı. Zata burada bu var. Ha, bu bunu eləmir, hə, yadıma düşdü. Bu yox, bu yox. Bununla. Ha, bunu aşağı salmalıyam. Başa düşdüm. Uşağa bax, uşağa bax, uşağa bax. Başa düşdüm. Əslində burada çox, çox qeyri-adi bir məntiq lazım deyil. Burada sadəcə lazımdır bilmək ki, bizi orada nəsə yemək istəyir. Və həyəcandan əlmə şey aldım. Nədir bunun adı? Dolfanı. Neysə yox. Çox, onu da götür. Aha, qarşı tərəfdə bu var. Qəşək. Yandır görün. Ha, bu da yaşıl, mavi şeydən istəyir. Sən mənə nəsə öyrədirsən? Hə, amıq, öyrədirəm. Sən onsuda yol boyu hər şeyi öyrədirəm. Qoyun şeysən, onsuda qanmırsan heç bir şeyi. Aha, yuxarı getmək lazımdır. Ancaq yuxarı, yaxşı. Multikdə demiş, ancaq yuxarı. Up. Mən belə başa düşdüm ki, bu təkəri fırlamaq lazımdır ki, bu ağacları biz partlada bilək. Nə bilim. Gəl bura görüm. Bu nədir? Dəyişmənlə. Bogi gluhi k tvoim voplem duh. A, torla dalaşmaq istəyir. Не смейся над моей жаждой. İntiqamımdan intiqamıma gülmə deyir. Ailəm tora stayş edirdi amma. Я начну со статуи, что стоит над могилой моего отца. Не выйдет. Ты мёртв. А мы можем тебе помочь? Конечно, не бесплатно. Ага. Вали эту статую, и я разрешу тебе порыться в могиле отца. Он упокоился на одном острове к востоку отсюда. Aha, deyir, atamın qəbrinin üstündə torun heykəli var. Onu qır, icazə verəcəm ki. После смерти отца мать поставила статую, чтобы она охраняла могилу. Представь себе наше удивление, когда сам Тор явился с соболезнованиями. Поначалу мы радовались, но он злоупотребил нашим гостеприимством. Мать умоляла его уйти, но Тор в пьяном кураже убил его. Тор анасını öldürüb bunu. У меня не осталось ничего, кроме горя. А потом я утратил его. И его заменил гнев. Опа, дарвазалара бак. Идем, нужно уничтожить статую. Neyse, bu bize deyir ki, Thor'un heykeli var, onu gedi öldür. Deyirik, partlı, qır. Deyirik, niyə? Sən demə, bunlar Thor'a sitayiş edilmişlər. Atası öləndə Thor'un heykelini qoyub. Nəsə, babasının məzarının başına. Thor gəlib ona görə. Thor gəlib. Üzrxahlıq yox, baş sağlığı verib. Sonra başlayıb bunlarla bir yerdə yaşamağa. Nə bilək? Hoppa, bu nə dala? Sandıq. Hə, Thor paz olub bunlara. Sonra da Thor içib əsəbləşib anasını öldürüb bunun. Nə qəribə şeydir. Bu nədir? Ha, ещё такие. Отлично.
Bu nerede? Bu niye parkta da bilmiyorum. Niye bile katık katık şeyler var burada? Neyse. Bunu buradan aha bu. Oo, kaşe sandık var orada. Oh, oh. O kimdi? Ya bura görme ha. Utrlager nedir? Utrlager kışkırdı işte. Şu. Aa, Tatsel vursan da var. Tabii ki tehdit olmuyor zaten. Arena kimi bir yerde burada dövüşmeliyiz. Gah deyir mən hazıram, gah deyir mən hazır deyiləm uşaq. Şo, başqa. Heç tərrəmədim deyir. Yəni də tərrəməyəsən, bütün işi mən gördüm çünki. Bəs sual, bura mən necə keçeyim? O tərəfə konkret kişi olmur ki, ora keçmək lazımdır necəsə. Sadəcə necə və hardan? Hələ ki bu sirri çözə bilməmişəm. Amma oradan gəldik, bura keçid var. Bu nədir? Gəl götür görüm. Suda. Aha, buradan aşağı düşməyə yer var. Oxu görüm nədir o? Yenə xəritədir. Görüm nə xəritəsidir? Haranın xəritəsidir? Oh, buranı görmüşük. Bir endir efsun, bir leptir alışımı. Neyse, rədd ol. Ora qaydası deyiləm. Xəritənin o bir başıdır. Aha, buranı bağladıq, ora açıldı. Qəşək, başa düşdüm temanı. Sakit dur sən atan qoruna. Getdik. Deyir torun heykəlini dağıt, dağıdaram. Yolum ora düşsə dağıdaram. Söz vermirəm, amma dağıdaram. Gördüm torun heykəli var, dağıdaram. Bu nədir? Endir tılsım. Lazım deyil mənə, bu götürdüm götürdüm də yəni yox. Götürdüm çox sağ ol, amma belə çox lazımlı bir şey deyil. Mənə əsas bilsiniz nə lazımdır? Mənə lazımdır ki o bir tərəfə gedim necəsə o təkəri fırlayım. Hoppa. Yer açıldı. Aha, buranı bildim. Aha, mən orada Odin'in gözünü görürəm, bax burada. Qəşəy, bir dəfədən vurdum. Ləzzət elədi konkret. Aha, orada da yer var, təkər üçün. Burada da təkərin yanında, təkəri şeyləməyə yer var. Sadə təkərin özünü harada fırlayırlar, bax o sualdır. Özü çox yağlı sualdır, konkret. Qaptana, buranı bildim. A, Diyan, deyəsən başa düşdüm. Başa düşdüm, sohba beləymiş tema. Bayaqdan özümə əziyyət verirəm. İndi prosto gözləməliyəm, o fırlansın. Bunun yanında partladım. Təxmini belə. Ay da, çatdıramadım, neysə. Çatdıramadım deyəndə uşaq topal vurmadı. Buna bax. Oğraşa bax. Qəşək. Aç görün burada nə var. Bu nədir? Ender balta kabza. Balta ilə başarılı öldürüşlər öfkə artışı verir. Lazımsız şeydir. Bu nədir? Yararın bozulmamış tozu. Qəşək. Qəşək, qəşək. Lazımlı şeydir, bax o. Sadəcə bir dənə bura yuxarı çıxaq. Yəni də bura. Burada bir dənə də yeri var idi. Hə, baba, baba, baba. Aha, bu da işte buradan vurmaq lazımdır bunu. Topal. Topal. Bu da belə. Bu nə verdi? Material. Hə, demişəm də materiala da şükür. Burada yuxarıda da yer var, patlatmağa bax. Qırmızı.
Burada maraqlıdır nə var? Hə, burada budur. Bildim nədir. Partlatmamıq. Xiyara bax, xiyarsan əsən. Lompa getdi konkret uşaq. Ooo, partlat. Qəşəy, hər ikisi açıldı. Bırak görüm bunu. Bunu aç görüm. Orada bir dənə də var, sandıq. Onu ama necə açırlar, heç bir... Ha, gözə görüm. Ay, şo, şo, bu buradandır, pardon. Bir anlıq unutdum. Ki buradan keçmək olur. Oh, bu nədir? Ender Efsun, bu saldırılarına direnci artırır. Elə belə şeydir. Nəsə çox zəifdir bunlar. Belki de zayıf değil, sadece vaxtında yığmamışam bunları. Vaxtında belki de yığsaydım bir şey yarayardı. İndi heç biri bir qəpiklik değil, bir köpüklük değil, necə deyirlər. Hoppan da. Ay sağ ol. Deməli bu darvazanı açdıq, büyük ihtimal əjdaha o tərəfdədir, çünki orada olmamışıq. Ama oraya gitmemişten evvel, bak ben o tarafa gitmek istiyorum, sahilin o tarafına. Тот, чью мать убил Тор? А что? Запомни его историю. Жизнь людей ничего не значит. А бу надо бунлар. Знаю, отец. Знаешь. А понимаешь ли? Да. Атасы yine başlayır oğlunlar öğretmeye ki, bak Atrey, tanrıların vecinə deyil insanların hayatı. Bak ve öğrendi yani ki bu budur da hayat. Один хотел убить восьмирукого великана Старка. Burada gizlin qapı var. Sandıqlar var. Burada olsun. Böyle eləyək. Oh oh oh. Gəldilər hamısı. Gəl bura, gəl bura. Ayda bu çok zor güldü. Buna bakın. En güldü, en güçlü şeydi bu. Balt zərbe belə deyim. Runik zərbe. Ya biz runiki artırmışıq diye bu güldüdü belə. Ya da ki prosto özü güldüdü. Ama məncə birincidir bu səbəbi. Aha. Oh burada bir nə var. Bu nədir? Nə qış şeydi bu? Ağ. Ağla dalaşmamışdım deyənə kimi. Neyse bu da getdi. Ağ olmağı çox şeydə həll eləmədi. İndi qulaq açsın görüm. Burada bir, iki. Ha, bir dənəsi də oradadır. Onu necəsə aşağı salmaq lazımdır. O da yəqin buralarda bir yerdədir. Hə, dedim də. Sadəcə belə bir eşidirəm part səsi. Amma bilmirəm hardadır. Yəqin arxa tərəfdədir. Yəni məntiqə görə arxada olardı. Sadece ben böyle keçsəm orada bağlanacak kapı. Hələ ki görmürəm, gözdün görüm. Bu ne daha? Oh, gizlin şey, xəzinə ve telefonum yere düşdü. Kabza topuzlarını geliştirerek onlara buz hasarı etkilərəklə mənə kullanılır. Ebedi buz. Ha. Yaratılış adası, yaratılış adasıymış bu. Yaxşı, zor. Nə gözəl. Mənə bir siz nə lazımdır? Bunu gücləndirmək üçün mənə əbədi şey lazım idi. Yoxsa bu nədir belə? Valkür kuruzu. Nəyi? Kuruzu? Kurazası. Ha, bu yaxşı bir şeydir. Sadəcə belə deyim də, bura taxılacaq şey deyil. Fikir verin, runiki çok azaldır. Runiki böyle azaltmağı bizi hiç sərf eləmir. Aha. Bu ne verdi bize? Hə, yuxarıdakı şeyi açmaq imkanı verdi bize. Bak buranı. Ki o balaca gizlin qapını açıq. Ümid edirəm ki o qapının arxasında normal bir şey var. Çünkü bu boyda əziyyət çəkmişik.
Ha ne oldu, ne verir bu bana? Bu nerede bu arada? Burada bunu indi fikir verdim hemen. Aha, onu aşağı saldı. Onu aşağı salmağı mənə nə verir? Aaaa, heç nə başa düşmədim. Amma deyəsən tutdum təxmini. Bırak, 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 bırak. Teman deyəsən təxmini tutdum, təxmini. Amma sadəcə fərziyədir. Deyəsən bunu elə bir şəkildə fırlamalıyam ki altından keçə bilim. Ya yox. Hələ ki bilmirəm temanı. Sadəcə fırlayıram, görüm nə olur. Ay, vse, bu böyle fırlanır. Dibine kadar. Mənə maraqlıdır, bəs bu nə verir mənə? Peki bu tərəfdə nəsə var? Görmədiyim bir şey. Yox, bu tərəfdə də bir şey yoxdur. Uşağı da tapşırmaq olmur ki, ay küçük gir, oradan o zənciri aşağı sal. Mən də oradan işimi görüm. Yox. Bunu mənə elə gəldi ki, bilirsiniz nə eləmək lazımdır. O düz dursun, mən onun üstündən tullanım. Ah, bu nə də? Bunu yandırdım, az qala keçirdək. Bu yaxşı bir şeydir, burada az qala qalmışdı. Bunun içindən çox nadir material çıxır, ya da ki silah sursat. Əsasən buradakı kimi. Titanların öfkəsi. Göstər görüm nədir bu? Bozluq şeydir. Boş şeydir mənasız. Bak. Xəzinə zad yoxdur ki. Arada belə diqqətlə baxmaq lazımdır. Birdən xəzinə olur. Vaxtında tutmaq lazımdır temanı. Bax. Mən düşündüm ki, bəlkə buradan belə tullanmağa yeri olsun imkan. Tullanırsan, oradan davam edirsən. Çox qəribədir, çox. Bizdə belə bir şey deyiliblər. Ax, zəhləm gedə də belə eyni A nöqtədən B nöqtəsində getmək tez-tez. Neyse, bunu axıra qədər aparaq görək nə olur. Deyəsən temanı tutdum. Deyəsən burada tema belədir ki, mən ora, o tərəfdən qayığı bu tərəfə saxlaya bilim deyə bunu suyun altına aparmalıyam. Yəni deyəsən tema budur. Görürsünüz təkərin bir hissəsi qırıqdır. Qırıq olanda həmən o hissə görünür. Ya rahat fikir verin indi. Ora açılır. Mən prosta qayığı o tərəfdən sürməliyəm. Bu qədər. Belə saxlayıb qayığı o tərəfdən sürməliyəm. Və salam. Bayaqdan özümə əziyyət verirəm. Sadəcə olaraq birinci qayığı o tərəfdə saxlamalıyam. Bu
tarafta yer var kesmeye. Ha, şu bu taraftan yer var imiş kesmeye. Bu kadar asan imiş, ben bayağıdan özüme bu kadar çetinliği verdim. Может, да расскажешь историю? Один хотел убить восьмирукого великана Старкада, но не в честном бою. В другой раз продолжим. Yazık Mimir, 50 dəfə gəmiyə minirəm, başlayır hekayə danışmağa. Hər dəfə də hekayəsi yarımçıq qalır. Çünki gəlirəm, yerə düşürəm, başlayıram missiya eləməyə. O da başlayır, davam edir yenə danışmağa. Gedək. Nəhayət həll elədik tapmacanı. Yoxsa bayaqdan yarım saatdə onu fırlayıram sağa sola, sağa sola. Özü gec fırlanır. Nəsə bir dəfə bura. Bir dəfə bura. Bir dəfə bura. Bir dəfə də bura. Hə, vəsio açmışam. Vəsio açıldı. Nə var burada belə maraqlı? Hə, bir dənə sandıq. Bəs salam. Yox, aşağıya keçid var. A, yox, bir dənə sandıq. Ver görüm. Bu nədir? Ağır runik saldırı. Balta fırtına. Hop, nə qəşəng şeydir bu. Amma sadəcə görünüşü qəşəngdir də, yəni ondan artığı deyil. Burada pul. Burada bir dənə də sandıq. Aha. Burada vəsio gediş yoxdur. Maraqlı ev imiş, sadəcə batıb. Getdik. Heç nə ala bilmədik də deyək təxmini. Nəsə gedək lampaları yandırmağa davam edək. Əjdahanı sonra gedək şey eləyərik. Məhv eləyərik. Tapıb. Hələ tapmaq lazımdır əjdahanı. Hələ böyük-böyük danışıram. Aha, oradakı bax. Odin xətəl ubit vəsmirukova velikana Starkada. Aha, o tərəfə getmək üçün bura lazımdır. Нет. Keçən dəfə ona görə gedə bilməmiş deyirəm. Всех мирах слухи о Старкаде. Gedək. Gözlü güləsi. Oş, bu nədir? Давай я тебе попозже. Bu nədir? Dalar riskə çıxdı. Dəli oldum ola. Прости, не могу. Bir. Qaçar görüm bu. Bu da iki. Biraz salam. Bu nədir? Heh, burdan keçmək olmaz. Bu nədir? Hə. Odinin poxları. Odinin qarşıqları deyirəm mən buna. Odinin qarşıqlarını buraq. Aha. Gümüş çıxır. Əslində belə deyim də, bizə gümüş lazım deyil artıq. Bizə çünki sonsuza qədər pulumuz var üçün demək olar ki. O qədər pul qazanmışıq ki, xərcləməyə yer belə yoxdur. Aha, başa düşdüm temanı. Temanı başa düşdüm. Aha, o oradakıları çıxartdı. Belə gedə bilirik. Hə. Qəşəng. Bir dənə vur. Aha. Aç görüm. Bundan nə çıxa bilər ki? Uzaq başı nə bilim? Zirey. Material. Sebat simbolu. Sebat simbolu. Sebat nə də la? Mən baxım görüm sebat simbolu nədir belə sebat simbolu. Nəsə bir əşyadımı nədimi? Gözdə. Ha yazılı sebat işarəsi. Valkürün qalbi. Uyda nə zor şeydir bu. Çox zor bir şeydir. Bu da zor bir şeydir. Can doldurur dayanmadan. Bu da qəşəng bir şeydir, amma ən qəşəng budur. Valkürlərin koruması. Səndələtilməyə qarşı 50%. Bunlar elə belə şeydir. Sebat simbolu budur. Bayaqdan bunlardan verir mənə. Küfün mükəmməl əsəri, nəmi? Hər şey hamısından 50 dənə verir. Burası lazımsızdır hamısı. Dayan. Bunu da vur belə. Qəşək.
Mənə bu lazım idi elə. Buradan belə. Ümid edirəm ki, bu lampaları yandırmaqda hansısa bir məqsəd var, yoxsa yəni çox pis məyus olacağım da yəni. Ki bu boyda baltalara görə əziyyət çək axırda heç nə əldə eləmə. Burası da mırta eləyirmiş kimi görünür. Nə bilim, qoy görək də. Bu qədəm çətin qoyublarsa, fikir verin bir dənə lampanı yandırmağa haradan hara başlayıram. Hələ fakt da deyil ki, buradır. Burası da gedirəm. Aha. Bura haradır? Burada olmuşuq. Burada olmuşuq. Nəyə görə deyirəm? Fikir verin, sandıq açıqdır. Burada olmuşam. Çünki oradakı lampanı yandırmağa gəlmişdim, bəli. Sadəcə bilmir, sadəcə ora bağlıydı. Orada mən gərək sahildən yaxınlaşardım. Mən isə onda lampa yandırmaq marağımda deyildim deyə bilmirdim. Amma indi fikir verin, indi belə eləyəcəyik. Bizi aşağıda gözləyirlər, söyüş yəsin. Oh! Görün nə tapdım orada. Ben belə eləyək, bu vaxtında qalxmasın heç ara. Şu? Yox, bir dənə bu var. Gəl bura. Oh! Nə qəşək, pox kimi çırpır onları. Zəfər simvolu, qəşək. Qəşək, qəşək, qəşək. Bu nədir, burada nəsə var elədi. Ah, xərçən giymiş burasıdır. Qalada heç nə yoxdur təsadüfən. Yox, bunu aç görün burada nədir? Marak, bu mənə maraqlıdır bunlar. Smotri, buna bax, burada yenə. Bu trimdir. Buz devin kralı. Və böyük bicbala. Bicdir. Torun çəkicini uğrayıb. Müvəqqətə, hə. Və demək olar ki, hamını Tor öldürür. Aha, məbəddir bu, məbəd, nəysə. Bütün məbədlərdən ortaya çıxır ki, Tor cındırdı, Odin cındırdı. İndi Baldur hələ keçarda yoxdur. Necə Baldur yoxdur? Baldur haqqında hələ bir dənə də hekayə görməmişəm. Oh, qəşək, sandıqda nə var? Aç görüm. Nə var burada? Burada maraqlı bir şey ver bizə. Keskin sebat mühürü. Keskin sebat mühürünü bilsəm harana sox. Ooo, bir şampiyon görüyorum burada. Bir dənə bu. Bir dənə bu. Belə. Bir dənə də belə. Buna təsir eləmir bu. Ama bu, aha, təsir eləyirmiş. Qəşək. Qəşək. Ala. Bir gir. Bir öl elə. Oxu görün bu kimdir. Yeni ad. Kara. Bu nədir? Burada keçid var. Yox, təbii ki keçid yoxdur. Yaxşı. Bu nədir? Haradır? Muspelheim. Nəysə, sonuncu lampaların yanına gedirik. İndi görəcəksiniz. Sonuncu lampalardır mən bildiyim qədər. Ayda, burada qara dəlik var, hə. Yadıma düşdü bura. Bura yadıma düşdü. Bura çox pis yerdir, amma ib yox. Çıxın görüm, hə, çıxın. Oh! Ala! Bir dənə belə. Bir dənə belə. Ala, kisi düşdü yerə. Aa, nə pis oldu, hə. Bu da uçdu. Pis o. Mən bunlardan qorxurdum, ala. Yadınızdadır, bura gəldim, öldürdülər məni. Qaçdım, getdim. Mən də dedim, hə, bundan güclü bir şey olacaq. Diyarların tozu. Aha, və mənə elə gəlir ki, bu sonuncu lampadır. Yandır görüm. Həh, nə olur. Valkürlərin zehri. Valkür saldırılarından alınan tüm hasarları 5% azaldır. Ən fazla 15-ə qədər birikə bilir. İş tamamlandı. Dünyanın ışığı. Fisio, elə bu.
Valkürlərə qarşı dözümlülük artırdı 5%. Nə edirəm bunu mən? Думаю, истории нужен логичный финал. Ага, нәйсә, Мимирос кесен дәфә хасса хикая дан. Могучий Старкат отступил, надеясь восстановить свою честь. 8 голлы дип хакында. Тор оторвал ему руки от него. А Тор 8... Потеряв 6 рук и слишком много крови, Старкат пал на поле боя. Я до сих пор об этом сожалею. Я знаю, что ничего не мог поделать, но надо было хотя бы попытаться. Nəysə, Mimir Odinə 8 qollu div haqqında danışdı o vaxtı və danışanda böyük bir səhv elədi, çünki Odin düşündü ki, böyük bir təhlükə yarada bilər o 8 qollu div. Ona görə də bastılar, o 8 qollu divi öldürdülər Thorla bir yerdə, amma hilə ilə də, yəni, belə deyim, ədalətli döyüşdə yox, hilə istifadə eləyərək. Təklədilər, bastılar, çıxdılar, qollarını qopartdılar, öldürdülər. Gedəyin, heç bir şey, gedəyin. Və bu darvazadan içəri keçməliyik. İndi yenə kimi keçməmişik, heç bir yıldır görməmişəm nədir bura, nə var burada ümumiyyətlə. Ona görə mənim üçün bir ilkdir, sizin üçün necə ki ilkdirsə, mənim üçün də belə. Aha, burdan hara? Burdan bu tərəfə, hə? Maraqlıdır, maraqlıdır. Əcdaha azad eləyəcəyik burada, 100% bunu bilirəm. Çünki xəritədə başqa heç arada əcdaha yoxdur. Ooo, bizi gözləyir oğra işlər. Götür görmə. Qaytar, bir yəndə. Aha, bildim. Birinci yuxardakı, qal görüm onu. Hop, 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 hop. Belə şey eləmək olmaz. Belə şey eləmək olmaz, belə şey eləmək olmaz. Bunlar mən sevdiyim qılınclarla məlumdur, yəni məlum məsələ. Bura qura oldu deyir. Elədir. Bəlkə yuxardakını güllədir. Onda elektriklərdən istifadə edir burda. Yenə bək. Yenə burda. İndi məsələyə baxın. Qılıncımız neçəndi səviyyə? 4-cü səviyyədir. Baltamız da 5-dir. Baltanı da qaldıra bilərik. Qılıncları da əsas odur. Qılıncların yəni son vidi deyil. Qılıncları da qaldırmaq üçün... Oy! Oy da! Amma bunun asan yolu var, gözləyin. Baxın. Amma bunun asan yolu budur. Ay da işləmədi. Alınmadı, nəysə. Tez bağlandı bu xiyar. Bunlar əslində belə tez bağlamamalıdır. Amma bu dəfəki nəsə tez bağlandı. Nəysə. Amma əsas odur ki, artıqca döymüşüm də, yəni. Nə qalır? Lap Kadim. Kadim. Kadim dediyin sə o qədim. Bu da belə ki, 3, 4. Ay da, nəfsə elə var. Vso, öldü. Vso, kuklu. Ay, bombaymış, Allah, bombanı yərim Allah. Götür, götür, götür. Aha, bu nədir? Yanıma hasarını, direncini 50% artırır. Yaxşı bir şeydir, amma bizə lazımdır mı? Yox. Bu da lazımlı bir şeydir. Bu da lazımlı bir şeydir. Hamısı material, hamısı material. Mən də deyirəm nədə, o sandıq kimi orada kükələnib oturub gözləyir. Elə bilim, elə sandıqdır. Ki, partlatmaq lazımdır yarım azıqdan, o da sən demə deyilmiş. Məni gözləyən Kadimmiş. Buralarda yoxdur Odinin gözlərindən. Adətən cındırlar elə yerdə dayanır ki, hiss olunmur əvvəla. Sonra diqqətlə qulaq asanda görürsən ki, sən demə Odinin gözüymüş. İndi əcdaha var ya yox bilmirəm, amma səsi çıxmır, əsas problem odur. Səsə çıxmırsa, deməli, əcdaha buradadır, deyil. Qəribədir. Mən burada təxmin eləmişdim əcdahanı, çünki o, brok. O, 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 qəşək. Qəşək, gəl oxu, görün bunu. Sən. Oğul. Əfəndim, qulaq asıram, bəli. Veydergard. Veydergard, Veydergard nədir? Post Kralya Gnoma. Cüzə kralın cənub postu. Ты про такого слышал?
Дитя крала кудешмиште. По слухам, неподалеку какой-то могучий гном правит какими-то бедолагами. Яна, иначе яна, дитя крала... А, ардазалығы фозмышық бәле цықыр. Мөт сонгирден. Вечу кардан, ха? Neyse bunu oxuyun, görərsiniz temanı. Cüce kralını axı biz şey elədik, oynadıq, yəni Cüce kralı temasını biz bitirdik. Yəni, gördük sizə ölmüşdü. Biz də getiş elədik. Tütən köz yadınızdadır da yəqin. Tütən köz nədir? Hə, sıs yanıq. Tütən köz şeydədir, Musulheimdədir. Qəşəng zirih düzəltmək olar, amma düzəldəcəmmi? Belə bir sual var. Çünki A. Brokun kraliyyət cüzə göğüş plakası. Diyan, Brokun A. Brokun şeyini də düzəldə bilirik, zirihini. Mən elə bildim, təkcə sindirinin ki qalacaq. Yox, sən demə eləmək olurmuş. Nəysə, burada heç bir paltar bizə heç bir müsbət şey verməyəcək. Siz deyin. Effekt verməyəcək. Ancaq minusa salır. Ona görə daha güclü bir şey tapmalıyam. Amma hələ ki yoxdur daha güclü bir şey. Daha güclü bir şey tapana qədər hələ ki bunlarla gəzəcəm və bizi gözləyirlər orada. Həh, gəlin görməmişlər, gəlin. Hop, hop, hop. Yəni belə ortadan durur. Çubukları da öldürmək. Ürəyim alıyordu çubukları öldürmək. Amma həyatda təbiyyatda qanun budur da, yəni sən gündürsən, onu görəcəklər. Nədi? Aha, böyük hələd. Hələd edin, nəsə belə mexanizmdir. Aha, burada bunu gördüm, yanına. Açıyorum. İki dənə taxta qoyabilir, gəl mən görməyəcəm də orada yəni. Aha, bu material idi, bunu götürdük. Buradan belə keçid var. Və bu tərəfə keçid deyilmiş, sadəcə Bası buralar belə deyibsə. Buna bağlıq. Ha, burası sandıq yerdə. Buna da şükür. Heç olmayan sandıqdansa içindən material çıxan sandıq yaxşıdır. Bu da məndən biz sizə bir atalar sözü. Bunlara nə olub ki deyir? Sən bir düşün gör. Burada hər yerdə yanıq izləri var. Hamısı bir yerdə toplanır. Böyük... Alov nəfəs alan bir şeydən gizlənirdilər onlar hamısı. Ona görə bir yerə yığışıb, bir yerdə ölüblər hamısı. Hər yerdə yanır. Demə burada ajdan... Ay! Aaa! Cundura bax ya. Götürürüm baltanı. Ha deyəm, biz bunu dəyişdirək də nəyək. Amma o fikir verir ki, bu da. Güclü də çox güclü də. Bura baxın. Baltamız. Aha! Böyük... Aa, bu nədə la? Belə bir şey görməmişdik bizim gənə kimi. Aa, o cindir, tordu nədir? Gəl görüm, oxu görüm bunu. Çitay. Oxu. Yaxşı. Veyda Daudur. Veyda Daudur. Преследующий смерть. Avlanan ölüm deməkdir. Да уж. Nədir avlanan ölüm? Kötü seçənəklər. Nəysə, bizə ipucu verildi ki, burada əjdaha var. Sadəcə əjdahanın hələ heç səsini belə eşitmirəm. Смотри. Ya bax. Слушаюсь. Eşidirəm deyə yaxşı. Gəl bax. Проклят король гном. Бич всех людей. А, дюдзə kralı lənət olsun. Король был не из лучших. Aha, yaxşı kral deyilmiş. Görəsən, niyə ona belə nifrət edirlər? Ona hamısı nə fərqi var? Sadəcə olaraq fərq olmamışdan əvvəl bir dənə mikrofonu belə eləyim. Ola bilər ki, daha əvvəl səsim biraz zəif gəlirdi, indi yaxşı gəlməlidir. Məntiqə görə. Yaxşı, davam edək görək. Qaldır görüm. Nə pis çıxdı ola it risk. Gözləmirdim, belə. Motsognir. Oho. Oho. Nə qəşə heykəllərdə. Oo, bizim üçün qayıq da qoyublar. Sağ olsunlar. Bu yerinə oturdu, yəni qayıq yerinə oturdu.
Yaxşı, gedək görək buralar nədir, alay, buralara gəlməmişdik biz. Belə böyük heykəllər nə düzəldirlər? Düzələr çox bizlər. Oğraş varlıqlardır, amma çox babat düşünürlər. O, Thorin heykəli, yəqin onu dağıtmalıyıq. Əlində balta gördüm deyə. Bir dənə orada görün, orada mavi işıq var, ora getməliyik. Əjdaha görürəm, gördüm əjdahanın, səsi çıxmır. Gəlin birinci Thorin heykəlini qıraq. Və Odinin gözünü görürəm orada. Gəlin, Odinin gözünü də çıxaraq. Aha, deyər ərdəsə burada zəif yeri var. Nə qardım, ola? Gəl bunu öldürəsiydim. Dedim, bəlkə belə bir şey alınmadı, alınmadı. Nəyəsə, gəmdən əli bunu döyək birinci. Uy da, nə pisdəydi, hə? Yazdığım gəldi. Vso? Ya var kimsə yenə? Yenə kimsə var. Kimdir ki, belə mənə hücum eləmək istəyən? Hə, gördüm. Gəl bura, gəl bura. Əziyyət çəkin. Mən də belə eləyim. Hep yuxarı... Ha, ölmədin. Hep yuxarı apara bilmirəm. Yuxarı aparsaydım, oradan quşu da vurardım. Amma quşu yəqin ki, yuxarıdan biraz vurmaq lazımdır. İndi boyum çatmır. Boyum çatmır deyəndə bucağım çatmır daha çox. Yəni, müəyyən bir bucaq altında qaldırmalıyam baltanı. O da ki, ancaq burada. Aha, bir dənə də qayıq. Hə, bu şeydir. Aa, zəif yerlərini gördüm bunu. Üstündən keçdi o. Nəhlə şeytana, mən aradan indi bilim hansı bıcaq altında vurmalıyam ki, o quş ölsün orada. Aha. Quşun uçma trayektoriyasından təxmini... Mən aradan quşu vurum, necə vurum, bax quşu. Ah, şu. Elə deyinməyə başlamışdım ki, vurdum. Aha, bir dənə də burdan yeri var, bir dənə də burdan. Deyir, bu dəqiqə elə bir uçacaq. Aha, bir dənə də yer lazımdır uçurmaq üçün onu. Gözdə amma, birinci bu şeyinə baxaq. Bizə icazə vermişdi. Yaxşı bir şey tapdın mı? Nə, bu nədir? Tan Ghost'un kabzası, əfsaniyəvi balta kap. Başarılı bir balta vuruşunda yaxındakı düşmanlara şok hasarı. Lazımdır mı bizə? Yox. Amma eyb yox da hədiyət. Də doğrusu hədiyə deyil də, bunu qırmalıyıq. Sadəcə sonuncu hardadır burada? Zəif yeri. Hə, gördüm. Bir dənə buradadır. Bir dənə də burada. Vso. Torun müdürün yanına dön. Tonun müridinin yanına. Nəyəsə, uşaq başladı yenə məzələmə deyil, məzələmə mövzusu deyil. Eh, Kratos, başladın sən də. Yenə. Dək, burdan hara gedək? Hə, yox, burdan qayıtmalıyıq. Sadəcə göz... Hə, yaxşı. Ata, niyə... Ölürlər, yəni insanlar tanrılardan bu qədər məziyyət çəkir həmişə. Yəndən heç biri tanrılara kömək eləmək istəmir. Uy, dənə qış yəkirdi, ala. Bilmirəm, buralarda gizli nəsə var ya yox. Ümumiyyətlə, dəyərmi axtarmağa? Yoxdur, yox. Yoxdur, yoxmuş. Ev yox, gedə əjdahanı azad eləyək. Əsas tema odur. Və onunla da əjdaha missiyaları bitir, qalır valkürlər. Valkürləri də qıdarıq, vəsəl, onunla da bitirişim. Daha bir də qaydası deyiləm burada. O ki, deyir əjdahadır. Görürəm əjdahadır. Oh, mən dedim, o onun içindən keçəcək, keçmədi. Gəldi bir başa madəyək. Götür.
belə elə. Onu da belə. Ha, gəlirlər hələ. Gəlirlər. Gəlin, amıqlar, gəlin. Bir git. Ha, oradakı suya düşdü. Aha. Qaldı bu ikisi. O da suya düşdü. Neyse, o da get. Götür görün bunda. Nədir bu? Yeni əsər. Veytulqad boruları. Hə, borular yığacam bir də burada. Tökülüb. Tökülmüşdü elə. Amma bura çıxmaq istəyirəm. Görün burada nə var. Sonra peşman olmayayım da. Yəni, hər qaçırdığım şeyə görə. Aha. Aha, buradan deməli fırlanıb düşməliyəm sonra. Başa düşdüm. Başa düşdüm. Başa düşdüm. Aha, əjdahanın səsi gəlməyə başladı. Əjdaha yüce bizi hiss edir ona görə. Bülə! Of! Mən qışqıran ağzını cırdım, sən də get. Gedək. Materialımı ver. Burada da nağıl var. Nağıl, aha, nağıldan əlavə burada boru var. Gümüş. Aç görüm, gəl oxu görüm bunu. Gəl, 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 tez ol, tez ol, gəl. Aa, maraqlıdır, mənə də maraqlıdır, de gəlsin. Görmü, sən dədən oxuya bilmir savadsız şeydir. Daha doğrusu bu dildə oxuya bilmir də. Bu dünyada savadsızdır. Öz dövrünə görə savadlıydı. Avın bədəli. 6 kurt, 2 adam beni çağırıyorlar. 13 drağır, 9 adam yenə beni çağırıyor. 3 tatus ve vurum, 6 adam işte beni çağırıyor. Bir troll, ha, bir ejderha, 99 adam yenə beni çağırıyorlar. Görünüşe göre bu insanlar avcılıqdan pek anlamıyormuş. Belki de geyik veya bandonuzunda kalmalıdırlar. Ha, neyse. Kimdirsə ejderhanı tutan adamın geyidi. Onun nəfəsindən qorun. Onu sensiz de bilirəm. Aha. Təbii ki bu ejderhaların heç biri bizə kömək eləmir. Çünkü bilmir biz kimik, nəyə gəlmişik. Oh. Oh, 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 oh. Gəlin. Gəl, gəl, gəl. İkisini de biz bırak. Qəşək. Qəşək. Aha, başa düşdüm. 3 dənə peçat. Uyda, bura hara dala? Bura niyə belə uzundu? Bura niyə belə uzundu? Yəni... Fikri verin nə qədər... Aha. Oy, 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 oy. Çox böyük ərazi. Devinə baxın, hələ bura. Uyda. Aha, bir dənə məbəd buradadır. Son birdə. Yalnız birinci ajdahanı azad edir. Ah, buna var, nə mənəlidirlər? Növbəni gözləyirlər. Aha. Bunlar ardan çıxır belə. Yenə uşağı ağlı elədirik, neyse, yox, bu nədir? Götürdü hər nədirsə. Deyəm, mən onu istəmirdim, mən birinci bunu açmaq istəyirdim, bu bir. Çünki orada da bir dənə möhür gördüm uzaqda. Bura qayıtmaqdansa elə buradaca qırım. Aha, o tərəfə getməliyik bir də. Gördü, gördü, gördü. Əjdaha təbii ki bizə mane olacaq. Təbii ki bizə... Hə! Üçüncü möhür lazımdır. Üçüncü möhür ardadır. Burada sandıq var. Oh, düz bizə baxır əjdaha. Əla. Zor. Aha, buradan qalxa biləcəyikmi qayıdıb? Hə, nah qayıtdıq. Qayıtmağa lazımdır. Qayıtmaq o şey lazımdır mı? Aa, məbəddər. Aha, bu nəsə yekə məbəd. Deyəm, bunu da qırmalıyıq. Ya yox. Mən göyə şey axtaradım da o. Nədir onun adı? Məb... şey... Ru... Deyəm, bunlar yuxarı...
Gördüm. Yukarıdakileri görmemiştim. O bir. İki. O bir sana. Hop. Bilen de. Hop. Sonra başka kim dövüşmek istiyor? Gelin bunu atsak. Buradan kısa yoldu bu. Aha. Son. Aha. Ejderha narahattı. Aha, bunu qıra bilmirik. Onu görəsən buradan dağıtmalıyıq necə? Ya yox. Bunlar belə məbəd kimi sitayiş edirlər bura, ölürlər. Xeyir ola niyə? Bunu qırmaq bizə nəsə verirmi? Verməsə də burası qırdıq da yəni. Aha, burada da sandıq. Burada da sandıq. Oy səni. Qaranlıqda heç vaxt konsentrasiya olub oyun oynamayın. Hər şey gözlüyüm bu axmaq oyundan. İndi bu oyun nəsində? Yəni bu oyun axmaq deyil. Bu oyun gözəl oyundur. Mən isə burada şey axtarıram. Möhürü, sonuncu möhürü. Və tapdım. Bu qədər. Aha, buradan da gedə bilərəm, amma buradan getməmişdən əvvəl gedə oradakı sandığa çat. Aha, əjdaha bizi gördü. Dostlar, nə əcəb bir dənə əjdaha ilə döyüşdük biz bütün oyun boyu. Gölgə simvolu, qəşək. Nəysə, bilmirəm nədir, amma götürdüm də. Nə əcəbsə biz bütün oyun boyu ancaq bir dənə əjdaha ilə döyüşdük. Mən elə bilirdim ki, azad olunan bütün əjdahalarla dalaşacağıq. O da görünür ki. Oh, uşağın arxası yandı. Götür görüm onu. Bir dənə də kolleksiya üçün boru. Aha, o tərəfdə yəqin var. Aha, 2 dənə döyüşçü var. Nə gözəl. Bəh, bəh, bəh. Gəlin görməyə, gəlin. Bu 1. Bu da 2. Ne bu qədər? Aha, indi tema nədir burada? Tutdum temanı. Mənə deyirsiniz prosto nə maraqlıdır. Mən ora getmək üçün... Aha, tema nədir? Mən buradakı runları düzgün seçməliyəm. Runları seçmək isə 2x2-dir. Gözlə... Gəl oxu bunu. Və burada gizli nəsə var. Orada da quş var. Aha, xəzinə tapdıq. Bu nədir? Leptir alaşımı. Bu nədir? Baltanın mühürü. Qəşəy avcının krallığı və burada quş var. Fikir verin. Hə, mənə maraqlıydı. Sənə nə maraqlıydı? O dinin 22 dənə gözünü çıxarmışdı. Öykə ekləndi. Öyküdür bu məzarcı. Berthold. Nəysə oxuyar sözünüzü saxlayıb. Tema nədir burada? Fikir verin. Düzgün runları seçməliyim burada. Bu bir. Burada R hərfi olmalıdır. Fikir verin. Açıldı. İndi aşağıdakı 2 dənə açılması üçün 2 dənə möhür olmalıdır. Bu biri F'dir. F aşağı hissəsidir. F aşağı tərəfdir. Çünki fikir verin, künc uqlavoy bu buranın küncünə uyğun. Kimsə çıxardı prosa parı. Da F olmalıdır. Bak, bu işarə. Yox, bu işarə yox. Yuxarı ev. Ağraçlara bax, özləri qəsdən belə edirlər ki, adam çarşsın. Bu bir. Ha, ikincisi də buradadır. İkincisi də U hərfidir, yoxsa D hərfidir? N hərfi, yox. Bir dənə baxaq. U hərfidir. Qəşək. Nə deyir orada o? Trua. İnanmaq və ya inancı olmaq. Onlar öz kralına inanırdılar. Ooo, orada çox qəşən şeylər var, amma birinci əjdahanın yanına qaydaq sonra, ha? Nə deyirsiniz? Məncə birinci bilməliyik ki, o tərəfdə qalıbdı mı o şeylər? Əjdahanı saxlayan məbədlər. Ondan sonra. Ki azından bilək ki, o tərəfə getməliyik. Hədəfimiz o tərəfdir, yoxsa... Ha, boru budur. Buyunuz. Aha, burada kim dalaşmaq istəyir bizlə?
Aa, Odin'in gözü. Odin'in gözünü çıxartdıq. O bir de o birisi şeydə də kimsə narahat elədi. Döşə, Atrey, döşə, qəşə. Aha, buradan çıxmağa yer varmı? İşarə görürəm, amma yer çıxmaq olmur. Yerə. Həmən yerədə yəni. Deyən görək. Hə, ikinci məbəd burdadır. Və yenə canavar, canavar nədir? Əcdaha yenə bizə mane olur. Nəysə, əcdahalar tutuqoydu bu oyunda. Qaldı sonuncu işarə. Yıxılan əcdaha, oturun tut sağı, oturdu o əcdahanın adı. Aha, diğer əcdaha bizə hücum eləsə, biz onu öldürməliyik. Qəşək. Əcdaha ilə dava var onda belə çıxır burada. Kratos boşuna onu deməz. Əcdaha ilə dava. Qəşək. Qəşək, maraqlı bir şeydir. Aha, indi əsas məsələ. Atreya bax, Atrey hardadır. Bax. Şirəkdən deyil əcdaha, gözdə elə eləmə. Sonuncusu qaldı. Deməli birincisi oralardaydı. Birincisi oralardaydı, buralardaydı birincisi. Yox, birincisi oradaydı. Bax orada, indi öldürdü. İkincisi buradaydı. Ha burada. Üçüncüsü də haradasa buralarda olar da yəqin ki. Buranı açdıq. Demək ki, üçüncü məbədin içindədir. Bu böyük yerin. Yaxşı gedək görə bəlkə onun içindədir. Çünki başqa yer görmürəm. Başqa yer görmürəm. Amma məntiqli olar əslində onun içində olmağı. Bir də o tərəfdən yer görürəm keçid. Fikir verin. A, sonuncusu oradadır. Ora mən necə gedirəm? Hə, məbədin içindən. Deyirəm də məbədin içindən. Bu da belə. Bu da belə. Uy da məbəd böyükdür. Və ağır görünür. Az görün bu nədir? Dastan şeydir. Oğul ol bura gəl. Burada yenə. Skadidir bu. Anamın xoşu gəlirdi. Böyük bir ovcu idi. Aha. Atası öyrədi bu ovçuya. Atası ölüb burada. Там они остались. Грустная история. Aa, bir dənə ovçu qız və atası haqqında hekayədir. İkisi də ölürlər. Sonda canavarları uluyur. İki dənə də canavarı var. Ovçu hekayəsi idi, maraqlı. Baxıram, dayandırıram, istəsəz baxarsınız. Skadi. Əfsanəvi avcı dev. Lan burada bunlar niyə belə gizlənə gizlənə vurur? Oğraşsız əsir. Gəl bura görün. Siz görün bunu. Ay, ortadan görmə, başını əzəl. İkincisi hanı, gəl bura. Belə də ki, yumruqla döküyorum, gəl bura. Bu da belə. Gedək görək, məncə bu hekayəni davam elədikcə maraqlı məqamlar çıxır. Aha. Aa, burada bu var imiş. Bunu arxaya çəkib gedib açmaq üçün. Qəşək, get götür görüm. Əcdaha məbədi. İndi əsas məsələ. Bu heç, bu deyil əsas məsələ. Biz burdan girdik, soldan keçid yox idi. Hə, buradır soldan keçid. Hərəndik, fırandıq, eyni yerə çıxdıq. Burada kim gözləyir bizi? Dur orada, dur orada. Dur orada. Ə, dəymə də baltaya. Ay sabah belə. Oh, oh. Bir get. Bir get bala.
Уйда, сам она ба. Aa, bunu düzelt dikib buranı deyil. Düzelt dikibsə deməli əvvəl bura qəşəng görünürdü. Dayı bilmirəm qəşəng görünürdü, pis görünürdü, ora düşmək olmur. Bu nədir belə burada? Suyun səviyyəsini salmaq üçün. Və nələr açıldı burada? Gedək görək. Nələr açıldı? Atselburg. Gəl bura görüm, gəl. Almanya'da şehir adını oxşuyur ama ev yok. Köşe. Bir. İki. Bu da üç. Ha, bunlar tok götürmür bunları. Oğul. Nerede? Biz orada xiyarlar gözləyiriz də necə həvəslə gözləyir. Ona fikir verin, yerində oynayırlar Bumble kimi. Gəl, gözləyin 2 dəqiqə gəldim. Ölüm avı. Canavar yavru bir ceylana tuzaq kurduq. Ceylanın bağırışları neyse, oxuyarsınız. Neyse, cücə kral çox cındır imiş bunların sözünə görə. Bir dənə də boynuz, bir dənə boynuz qaldı, sonuncu. Bir dənə qayıdaq burada yuxarıda keçid var idi. Görüm o tərəfdən qayıdıb əcdahanın o zibilini qırmalıyam, yoxsa necə? Yoxsa burada sandıq falan var? Hı, deyirəm də hə. Əziyyət çəkmə, oturardın. Belə-belə gəlib bunu qırıb gedəsiydim də onsuz da. Yox, sonuncunu da qırdıq, qaldı əcdahanı xilas eləmək. Ümid edirəm əcdaha bizlə dalaşmaz. Yoxsa uçub gedər. Qəşək. Qəşək. Getdik. Amma daha öncə gözlə, bu nədir orada? Birinci bunu açaq. Ki işte buradan qayıtmaq olsun, lazım olsa. Gözlə, gözlə. Və burada bu nədir? Və burada, aha. Deyəm, burada. Nəsə, bunu götürmək olmur. Yəqin o şeyin üstündən düşdü. Rəqibin üstündən düşdü. Eyb yox. Bir dənə davam edək, oradakı bu qapı mənə maraqlıdır. Qapı nəyə açır? Ümumiyyətlə. Aha, buradan bu oxuduq. Burada da bu xiyarlarla dalaşırıq. Bu bir. Ah. Bu iki. Aha, düzəməli də eləyəmədim onsuz da. Qəşək. Bu da getdi belə. Qaldı o xiyar, o da bizi atır oradan. Ha, öldü, onda uşaq öldürdü, qəşək. Onu da uşaq öldürdü. Və nəsə pis-pis səsləri eşidir, həm. Arxada troll var. Baba, açın, troll var burada. Danışığına qulaq asın. Ata, bunu görməlisən. Onu bədəd. Снова думаешь сердцем. Ты не слышишь их мысли. Я слышу. А ты не слушай. И... А, бухья на далаш малая. Ладно. Надо бы было. Орда зезна дейнир. Uşaqda deyir ki, onu saxlamaq olmaz da orada canlı. Nə olsun yani, bizlə dalaşacaqdı. Atası dedi ki, bəs bizlə dalaşacaq da. Deyir, nə olsun bizlə dalaşacaq, yəni canlı da olmaz saxlamaq. Yaxşı, saxlamaq olmaz deyirsən, saxlamayaq, da gözlə. Bu birinci baxım, görüm. Ədə, az day minuta, erməni dilində danışır, o da. Gəl. Ha, alovdandır bu, bunu ancaq bununla. Problem deyil. Oy, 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 oy. Belə şey mi olar eləmək? Ay da canım nətür qutardı. Canım nətür qutardı.
Ve böyle döşeyim ağzına. Döşe demek. Şu. Da böyle. Bu bir. Bu iki. Bu da üç. Trollerin sonu. İş tamamlandı. Ay diyesem bütün trolları öldürdüm oyunda. He? Yine ne düşünür? Ha, hiçbir şey. Bence. Ama o şad idi döyüşte ölmekten, ölmeye göre. Ha neyse, deyir ki yani öldürdük yani ondansa diridir orada qəfəsdə saxlamaqdansa böyle öldürməyimiz daha yaxşı oldu. Sərsəmlətməyə hasarı verən və yaxındakı düşmənin oxumaq belə istəmirəm, yaxşı bir şey deyil. Yumuşaq Svartl feyim nə bilim nəyi. Yaxşı gedək. Buradan böyle götürdük. Ha buradan gəldik biz. Ha yox, burada bu açmalıdır, ha gördüm. Bildim. Oo. Bura haradı belə? Aç görüm nə var burada. Nə verdi mənə? Leviathanın izi. Göstər görüm nədir Leviathanın izi. Hop. Qəşə şeydi amma lazım deyil. Və mənə naliyyət verdi necəsə. Çıxanda baxmaq lazım ki nə naliyyəti belə. Aha. Hərəndi çöldən çıxdıq. Aşağıda başqa yer var idi mi? Yox. Наконец-то свежий воздух. Ох, ты нахаят. Тамис хава. Кедеш. Тамис хава я. Инде аж даханы азад элемей вахтыды. А сен дövüşмей сахне yoktu burada. Yani yer olarak. Ona göre inanmıram ki biz o əjdahayla döyüşəyək. Biz tək əjdaha illərlə burada tutulmuşdu da. Gördü ki biz hamısını qırdıq. Çıxdıq, gəldik, getdik. Aha. Aha, yüz ver oğul. Ne olar bizi yeme. Ne olar bizi yeme. Oğul hazırlaş. Ne ciddi sen dalaşırıq. Yok ya dalaşma. Niye o yok o başa düştü o bizden daha ağıllıdı. Bizi her şeyi öldüren. Bu gördü ki biz onu azad elədik getdi. Aa sağ ol dedi əjdaha bize. Uşaq da dedi dəyməz. Uşaq bundan dilini başa düşür axı. Uşaq çox dillidir. Poliglot. 3 saniyə boyunca depar atmaq düşmən saldırılarınca hərəkətlərin əngəllənməsinin önünə keçən durdurur amma aurayı kazandırır. Nə? Oturun tutsaqlığı. Əjdarha göz yaşı əldə elədik. İş tamamlandı. Əjdarhaları qutar. Əjdarhaları qutardım. Oğraşdı qutardım. Bu bizə görsüz diyar tılsımı. Bu bizdeki donsta. Bu nedir? Aa, bizdeki daha zordu. Bu kadar. Bunlar hamısı sarıdır. Prosta zirehlerden, paltarlardan biz sarı paltar şey eləyebilməmişik. O pisdir. Neyse, burada her şeyi böyle başa düşdüm ki tamamladık. Artık qayıtmalıyıq Valkyrları öldürməyə. Gedək Valkyrları öldürək heç nə. Burada yaşayanlara nə oldu? Beyinlə düşün oğul, beyinlə. Hə, nəysə, uşağın beyni işləmir. Там больше ничего для нас нет. Но смотри внимательно, ищи других драконов. Burada olmamış. Вдруг узнаешь еще что-то о короле гноме. Aha, gördüm orada dondurmalı bir şey var. Aha. Ne aha, gözlə burada bak keçid var. Burada keçid gördüm mən içəri. Ay sabah bura. Burada yəqin sandıq var. Bax nəsə elədi. Day bilmirəm nə elədi amma sağ ol. Yəni lazımlı şeylərdir də. Gedək. Oh, burdakı yer döyüşmək üçün. Burada nəsə var maraqlı təpədə. Hə, Odinin poxu var. Gəl görüm kimlə döyüşürük. Yox, heç kimlə döyüşmürük, prosta götürürük. Qəşək. Diyarların tozu. İlan yox deyə, ilan ay, yoxsa ilandır mə o uzaqda. İlan yox deyə. Fikir vermişsiz, ilan xəritədən itib.
Qabdan baxım görüm həqiqətən itib xəritədən. Hə. İlan xəritədən itib. İlan xəritədən itib və heç arada göstərilməyib ki, hara gedib ilan. Bir də buralar mənə maraqlıdır. Buna buralar açıla bilər. Bax buralar açıla bilər. Çünki buraya qədər gedə bilər kamera. Şu. Burada nə var? Gözlə, gözlə, gözlə. İşte belki önemli bir şey var bunun içinde. Ah! Sonuncu parça. Götür. Eser tamamlandı. Aha. Aha işe çıktım. İşe çıktım da durduk yerde. Başka? Heh bir şey kurtardı. Neyse buranın %100 bağlamış sayılırıq artık. Gel görüm. Gedek Valkürlerin yanına. Bir tane de Helfeyim'de kalıp Valkür. İki tanesi de bu dünyada. Çünkü o birisi dünyadaki Valkürlerin hamısını öldürmüş ya artık. Bu ölü xiyar haradadır burada? Dövdən ölü xiyar olmalıydı. O deyəsən yuxarıdaydı ha? Gözlə görün. Ya yox. Sal görün bunu. Buradaki... niyə də? Gəlin bura, gəlin. Bu bir, o iki, bu da üç. Sundura bak! Döşe, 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 Trey. Bu da böyle. Hə, ölü xiyar buradadır. Hə, heykəli dağıtdıq. Onda mən bu dünyayla əlaqəm kəsildi və əsl İldırım tanrısını axtarmağa gedirəm. Ona xəyanət eləyəcəm və intiqam alacaq. Xəyanət eləyəcəm nədir lan? Nəysə, Thorla dalaşmağa gedir. Uğraş, köpoğlu, uğraş. Bu da belə getdi. Bu da belə getdi. Ah, azadlıq. Azadlığımıq.
Artık lənət üstümdən götürüldü. Çox şadam. Aba belə səs. Əfəndim, niyə belə vəziyyətə düşmüsən? Niyə döyüşürdün? Bilmirəm. Valkirinin ruhu fiziki bədəndə saf qala bilməz. Biz ruhlar dünyasındayıq, orada gedirik. Xoşça qalın, sağ olun. Nə pis qışqırdı, Allah qulağım batdı. Götür görüm papağını. Aha, bu da belə getdi. Ah, bir var yox şey sıçdı qoydu bax. Bu nədir? Ernin mixferi. Kim bunu hamısını elədi? Boşuna fərziyələr istəmirəm buram. Mən mimirəm, təbii ki ağıllıyam, mən nəsə bilirəm. Nə bilirsən baş? Sigrun, Valkirlərin kraliçəsi. Onda o güc vardı. Ağrın zəfə onu görəndə bugündəydi olsa. Aa, o mən ziyarət eləməyə gəlmişdi. Aa, niyə ziyarət eləməyə gəlmişsən? Aa, keçmişimiz var idi, romantik keçmiş. Сперва охотиться на этих тварей, теперь твою бывшую искать. Это лишняя трата времени. А, Дерин Валькирлер öldürdü. Sonra sen keçmiş ex-sevgilini axtarırıq, axtaraq. Тогда они плохо справляются. Это не их вина, брат. Ага. Кто-то не даёт им выполнять. Onları kimsə dəyişibdi, kimsə onları o bu nədir? Valkirlərin qüdrəti, dastançı balta qabzası topu. Nə də bu? Nə qış şey də bu? Bəs bizdəki budur. Nə qəşəng şeydir, bunu qoşuram. Prosta canmaz aldır. Nəsə aktivləşir falan zırt pırt amma buna baxın gör nə qəşəng görünür. Nəysə onu götürdüm. Aha, bu nədir? Distance sun kaçınma hərəkətinin hızında və kat edilən məsafəndə artış qazan. Nə? Başa düşmədim nədir o? Bu heç, bu materialdır, bunu bildim. İkinci material da ver. Qəşək, azqar çelqi. Orada sarı nəsə görürəm yenə. O nədir? Oo, kusursuz azqar çelqi, qəşək. Diyanın, indi tema bilsiz nədir? Burada, burada. Bunu dəyişmək istəyirəm. Bu yuxarıda təzə əldə elədiyimiz şeylə. Babu. Nəsə yaxşı bir şey kimi görünür. Amma hələ ki bilmirəm. Nəysə, prosa sadə dillə yazılıbdı. Mənə elə gəlir ki, yaxşı bir şey olmalıdır. Onu artıq biz biləcəyik nə vaxt? Növbəti valkürünü döyəndə. Məncə. Getdik növbəti valkürün yanına. Növbəti valkür də buralarda bir yerdədir. Aha, burdakı hardadır, maraqlıdır. Burdakının işarətini qoyaq. Ha, bunun arxasında görünür. Aç görüm. Aha, bu tərəfdə. Oh! Bunu biz necə basmamışıq? Смотри, тут ещё. Buna bax, burada yenə var. Nədir bu? Это вот ты знаешь. Bunu tanıyırsan. Тямур. Daş. Йотунхеймин divarlarını yığdı. Тамур. Он так хотел защитить свой народ. А. Первая часть сгорела. Лучше бы сгорела последняя. Больно смотреть. Нәйсә, Торуно Тамиры öldürməyi haqqında danışır. Aha, belə çıxır ki, belə çıxır ki. Belə çıxır ki, Tamiri çoxdan öldürüblər. Yəni bu gördüyünüz burdakı bu nəhəng meyid bu çoxdanın meyididir də belə deyim. Çünki artıq fikir verin, dastanlar falan yazıblar bu haqqda. Belə çıxır ki, onda neçə ildir orada qalırmış. Və biz nəhayət o birisi Valkür tapdıq. Gedək Valkürün yanına, gedək onu döyək bu dəfə.
bu da belə getdi. Bunlar arasında ən asanı buydu. Nəcəbsə. Aha, bu Gunnar'dı. Sən məni azad elədin. Кто это сделал? Sən kim bunu elədi? Я помню только. Hatırladığım tək şey боль. Acı. И мою королеву. Və kraliçəm. Она. O burdaydı. O məni elədi burada, belə bağladı. Niyə? Mən onu tapmalıyam, mən xatırlamalıyam, mən sizi tərk eləməliyəm. Həh, götür görün bunun papağını da. Sənin kraliçanın ağzına pox, bizə iş artır be, boş-boşuna. Nə qışaydı da bunun papağı? Aha, Sigrunun papağını da götür. Həqiqətən də, hər şey kraliç eləyibdir. Hə, mən onu axırıncaqa görəndə o dəyişmişdi. Изменившийся. И дело не только в физическом формада деле, да, башка. О. Беспокойно. Я хотел поговорить об этом. Она лишь пришла попрощаться. Садзе вэдалашмага gelmişti. Mən inanmırdım ki biz onu tapacaq mimir. İnanmıram ki o bunu istəyir. Зачем ей делать такое? Mən sadəcə başa düşmürəm ki niyə o belə şey eləsin. Zərrə qədər başa düşmürəm. Bəs əgər o eləyibsə, onu gerək durdurmalıyım onu. Bu ölkə azad olmalıdır və ancaq siz bunu bacararsınız. Biz, siz, bəli. Hə, mən, hə, biz, yəni mən də arxanı qoruyuram, deyir. Nəysə, tema nədir? Mimirin köhnə sevgilisi Valkyrlərin kraliçasıdır, bəli, və gör adam nə qarib də, yəni. Halal olsun. Və deyəsən, poxu-poxu o qatıb, onu tapmalıyıq, öldürməliyik. Bu nədir? Yazılı çür, nə bilim nə? Bu nədir? Aha. Şehit hizmetkarın tüyləri maksimum depar hızını az miqdarda artırır. Day bilmirəm depar nədir. Bu heç, bu çelikdir. Çelik lazımdır bizə əfsanəvi zirehlərin gücünü artırmağa səviyyəsini. Okey, bu nədir? Hə, bu da çelikdir. Püf, bundan heç nə çıxmadı ki normalini. Ancaq fufla fufla şeylər çıxdı. Nəysə gedək sonuncu Valkür bizdə Niflheimdədir. Niflheimə getməliyik. Yo, Helheim, pardon, Helheimdədir. Sadəcə biz Helheimə axırıncı dəfə gedəndə qapıları aça bilmirdik. İndi isə aça bilirik deyə Helheimə rahat gedə bilərik. Gəlik bunu açırıq, gedirik məbədin yanına. Məbədin yanından Helheimə, Helheimdən də o oğraş Valkürü öldürürük. O orada nəyi tazıb bilmirəm, amma orada dayanaraq. Уже иду! Вперед! Я готов! Bu da belə. Deməli uşaqlar, mən səhv hesablamışam. Bir dənəsi də var. Bu Alfheim-dədir. Bir dənəsi də Helheim-dədir. Bəli, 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 düzdür. Uy da, bunun başına bax, papağına da bax. Təşəkkürlər. Azadam, amma niyə? Həbs olunmuşam burada belə bədənisində. Bu sizin kraliçəniz eləyib hər şey. Amma niyə Sigrun belə bizə mane olmağa qərara gəldi? Elə biz onu müəyyən eləməyə başlamışıq. Görəsən, bilmirsən niyə belə eləyib. Aha, Valkirlər olmadan döyüşdə ölənlərin ruhu Valhalla'ya gedib çıxmaz. Aha. Aha, nəysə, teman tutduzda deyir ki, Valkirlər ruhları ötürməsə öbürsü dünyaya. Midgard'da ruhlar dolacaq, poxpoxa qarışacaq. Yaxşı, götür görüm papağını. Вот тебе и ответ, голова. Королева ненавидит Одина и заточила Валькирию, чтобы досадить ему. Тема нади. Но её долг, обязанности. Неужели она правда всё бросила, чтобы ему? Сигурун Одина нефрет edir, ona görə Odinin peçini odun qoymaq üçün poxa-poxa qatıb. Aha, bu nədir?
Valkür bir koruması. Aa, efsanevi zirih. Bu nedir? Asgard'ın çeliği. Aha, götür görüm. O necə tutar tapaq? Bilmirəm ki. Hər yerdə ola bilər, hər diyarda. Biz onu tapacağıq. Tapmalıyıq. Midgard'ın taliyyə bizdən asıldı. Tökülmüşdür ilə Midgard'ın taliyyə bizə qalmışdı. Götür görüm, bu nədir? Destansi son 5 metrli məsafə içindəki düşmanlar zayıf düşər. Ivaldinin yozlanmış aqlı. Nə zor da. Nə qəşə şey da. 15 metr ətrafında hər şey zəifləyir. Uf, uf, uf deməyəcəm. Lazım deyil. Gözə görməyə. Hazinələri aç görüm. Bu heç. Bu heç. Bunu götürək. Bu daha yaxşı bir şey oxşuyur. Görək də görək bu bizə nəsə xeyir oldu mu. Neysə uşaqlar, gedirik Helfeymə. Bəli, sonuncunu götürməyə. Sonuncunu öldürməyə. Deməli tema nədir? Sonuncu Valkyrie öldürəndən sonra Valkyrielərin kraliçasını tapmalıyıq. Mən deyəsən bilirəm necə tapacağıq. Sadəcə o kəllələr yoxdur, papaqlar. Papaqlar gedib o konseyə düzəcəyik və Valkyrielərin kraliçası çıxıb gələcək. Bəli. Kraliça ən çətin olmalıdır bundan arasında. Çünki ağzında kraliça deyirsən, ona görə biraz tərəyəcəyik yəqin ki kraliça ilə, amma eyb yox. Çətin idi. Bu çətin idi. Bunu 3-cü dəfədən, 3-cü dəfədən. Aha. Svoboda. Azadlıq. Где твоя королева? Kraliça nardadır? Kraliça? Это сделала она. O sən elədi bunu. Ona görə Midgard ölülərlə doludur. Mümkün deyil. Mən də inanmaq istəmirdim. Amma tapmalıyıq onu. Hardadır o? Dəqiq bilmirəm. Roxstotov var kesinə. 8-lər könseyi toplansa, o da gələcəkdir. Dediyim kimi də, yəni 8 dənə başa aparı vura qoyacaq və kraliçaları gəlib çıxacaq. Vəsio, bu qədəm. Bu qədəm. Nə qəşə papağı var, hə? Əslində, hamısına deyirəm. Hamısın papağı qəşəngdir. Совет восьми. Похоже, это была последняя. Да. Теперь в Рокстал оф Валкир. Это рядом с двумя статуями гребцов на пути к месту, где мы нашли резец Тамура. Это королева. Она ведь сильна. Сильнее, чем прочие валькирии, с которыми мы сражались. Ну да, мягко говоря. Тогда надо подготовиться. Hey, indi 5-ci nöqtəmiz ağrıyacaq. Özdə çox pis ağrıyacaq çünki burada Valkyrielər konseyinə papaqları düzürük, deməli kraliçəni çağırırıq. Aha. Mənə maraqlıdır kraliçə niyə bunu edib. Aha, bu Ey, ana tibe nisir. Nimir, o kimdir? Savaş xanımı Gunnur. Kim döyüşdən sonra o ilk gəlir döyüş yerinə. Oxuyursunuz da altı. Очень гордилась. Всякого боя не может быть. Всё так. Конечно, ей помогали сёстры, но Гун всегда являлась первой. Гун həmişə birinci gəlir. Не опавших не подвергалась сомнению, и потому Один весьма её ценил. Она была его любимицей. Ha, Odin'in sevimlisi idi Gunnur. Yaxşı, gedək, davam edək. Bu nədir? Bu kimdir? Bütün bunların hamısını arxasından çıxardır, fikir verin. Harda yerləşirlər bunlar orada. Bu kimdir? Göndül. Göndül. Прекрасная. Gözəl Göndül. Və bu qədər. Gözəl Göndül. Hekayəsi yoxdur bəs.
Прости, приятель. Йох, оглам. От вида Гёндуль у меня всегда перехватывает дыхание. Гёндулин. У нее сладкие речи, быстрый ум и такая фигура. Ага, Гёндулин фигура на данже. Если сводила мужчин с ума, Один даже запретил ей появляться в Мидгарде, потому что безумцы в Вальхале ни к чему. Aha, Valhadir Gondolin xarici görünüşünə görə hətta insanlar dəli olurdular, Valheimdə ruhlar. Ona görə Odin qadağan elədi Asgard'a gəlməyi ki, yoxsa şey mi dedi, Valhalla'ya mı gəlməyi qadağan elədi dedi, hara dedi ki, çünki cəmaat dəli olur. Bu Geirdrifuldur, silah döyüş ustası, silahlanmadan danışır. Его армии на случай Рагнарёка. А, Один ордусунун тәлимлерин элем буду. Бесконечно обжираясь, надираясь и предаваясь блуду. Когда настанет Рагнарёк, Один призовёт их, и они пойдут за него в бой. У Гейрдрифуль хлопот полон рот. Нәйсе, бу тәлимлер кетсер Эйндрифур нәсе адлы белә бер варлыклара. Һәмән варлыклар Один тарафыннан дөешләчәк Рагнарёкта. Окей, дәвам эле. Bu kimdir? А это друзья мои Кара. Bu Karadır. Конечно, все валькирии по натуре вспыльчивы. Tün hamısı partlayandır təbiət olaraq, amma Kara bildiyin, yəni fırtınadır da, yəni. Воздух дрожит и начинается хаос. Aha, это хаос, даже красиво, особенно если смотреть на это всё из укрытия. А ещё её слёзы омывают залитые кровью поля сражений. Нәйсә, bunun göz yaşları döyüş şeylərini yuyur, zırt pırt belə bir şey. Bu kimdir? Hə, indi təzə döydüyümüz. Buydu mu təzə döydüyümüz buynuzu? Bu Rotadır, öldürənlərin seçicisi. Nəyi seçirlər? Aha, hamısının hekayəsi də əlavə olunur, fikir verin. Hamısının hekayəsi də əlavə olunur. Охуен, да, стесазян. Валькирии перестали судить умерших. Скитальцы. Верно. Рота, Гун, Скульт занимаются отбором павших после боя. Без них Хель переполнен... Neyse, oyun Mimiri izah edir ki, Midgard'da ve Helheim'de bütün bu poxlar bunlara görədir. Bunlar yoxdular deyə. Çünki bunların vəzifələrini yerinə yetirən yoxdur heç kim. Midgard'daki ölü yeriyənlər sırf bunların seçmədiyinə görədir şeyləri, elə belə ölü ruhları seçməlidirlər də, hansı ruhlar ara getməlidir. İndi bunlar yoxdurlar deyə seçən də yoxdur. Aha, tut u nas Geir. Bu Geirdir. Valkiriya celitelitsa. Bu sağaldandır. Da, Geir была странной. Geir çox qəribə idi, hə. Çox sakit, səssiz. Её сёстры как шумные горные реки, а Geir А, дер bunlar hamısı kobuddu, səsküylüdü, amma bir dənə bu sakitdi. И даже излечил одного всезнающего мудреца, который однажды перепил и сверзился с горы. Ай, до сих пор стыдно. Aha. Bu, в общем, tanrıları, hər cür varlıqları sağaldırmış. Hətta bir dəfə deyir ki, hər şeyi bilən bir kişini də sağaltdı. Deyir bir dəfə, yəni Mimirdən söz gedir, özünü nəzərdə tutur. Deyir bir dəfə içmişdim, özümü dağın başından atmışam, bu da məni sağaldı. Temadır. Bu nədir? Bu kimdir? Daha doğrusu, nədir yox, kim? Hərəsinin öz hekayəsi var maraqlı. Tak, tak. Vay vay, Hildirdir bu. Xəzayka bitvi. Döyüş sahibi. Odin'dən yaxşı yola gedirdilər, amma başqa valkürlərindən elə yaxşı yola getmirdi. Çox vaxtı Midgard'da olurdu bu. Aha. Bu göyə düşmənçiliyin şeydir də, ifadəsidir bu. Yəni, şimdi, harada döyüş var, budur. Midgard'da deyir, dayanırdı, insanların döyüşlərinə zədə baxırdı, arada özü döyüşlər yaradırdı. Aha, indi sonuncu. Və indi peçimizi odun qoyacaqlar, gözləyin. Bunun hekayəsi nədir bəs? Olrun. Когда-то Olrun. Она была дочерью могущественного вождя и пала в битве с разбойниками, защищая его. Olrun приняли в Вальхалу. Но там она решила посвятить своё посмертие погоне за знаниями. Теман тутуз да, bu bilik valkürüsüdür. Bu elə bil ki, başqa bir hökümdarın qızı idi, sonra döyüşdə ölür. Bu, valkürlərin tarixçisi deyə qeydə alınıbdı Odin tərəfindən, çünki bilik axtarırdı bu pastayanlı hər yerdə.
Qayd eləyək ölməmişdən əvvəl. Davam edək. Və indi bunun içindən çıxacaq. Biz də dalaşacağıq. Peçimizi odun qoyacaq. Baxın. Bunun teması belə idi ki, heç nə mə, arxamı parçaladı bu. Bunun teması belə idi ki, bütün o obisilərin hamısını bacardığını bu da bacarırdı. Təşəkkürlər dostlar. Varkürləri xilas elədiniz. Sigrun, necə oldu bu hamısı? Mimir, sənsə? Azad san amma. За свободу надо платить. Азадлыгы дәнеш лазымды. Бесчисленное множество зим. Азадлык курбан таләп эләр. Но только благодаря его союзу с королевой вы получили долю свободы. Надер баша чумады. Королева не ты? Королевша сән дейсә. Валькирләрнең бер генә кралычасы бар, ода Фрейяды. Один он канатларны копарганнан соң мен ун башладым он йерне алмага. Амма Одина бу да аз аз иде. Я пыталась. Один еляда пога-пога гатып. Сточив их там, где они не принесут вреда, но я тоже потеряла себя. А, Один он арамсын зәһәрләде, тилсимләде. Бу исә хамсыны тәк-тәк башлады гизләтмәгә, ки һеч кемә сарат ятырмасыннар онлар. Я должна объединиться с сёстрами. Без кардаштарымнан янына кайтмалыям, без кардаштарым. Кардаштарым, кардаштарым, кыз кардаштар нәдә ла? Valkür bizə təşəkkür elədi. Bu papağını niyə götürür? Təşəkkür elədi, izah elədi vəziyyəti. Odin buna hamısını tilsimləyib. Sən demə, Freya kraliçaymış. Bütün Valkürlərin kraliçası Freya'ymış. Biz kömək elədi onlara, deyəsən. Сложно радоваться, когда от тебя осталась одна голова. Я благодарен вам за то, что вы освободили Валькирий. Но всего этого можно было избежать, если бы только... Ты сам сказал, голова. Это уже не важно. Прошлое остается в прошлом. Демали тема нэдэ? Валькюрилэрин кроличаса Фрея аймыш. Бэли, бизим, бизи бэлэ дейм, оғлын өлдүрдүйміз Фрея. Да, у твоего папаши одна есть. Бу иса Сингрут, бирне валькюрилэрин шеиди. Муавини. Яни, кролича муавини, бэлэ бир шей. Ве... Odin Freya'nın qanətlərini kəsdi, onu bura göndərdi. Qanədini kəsəndən sonra az imiş ona. Ona görə də digər Valkürlər də zəhərlədi hamısını. Sigrid də son belə deyim, saatlarında, son vaxtlarında hamısını bir-bir gizlətdi. Fərqli dünyalara, fərqli yerlərə, gizli odalara ki, heç kimə həsarət yetirə bilməsinlər bu dəli olmuş Valkürlər. Nə verdilər bizə bunun sayəsində? Destansı, balta qabcısı, topsusu, 3. Qəşəyə, yaxşı bir şeydir, amma istifadə eləməyəcəm. Baltanı atanda nəsə qaytaranda daha güclü verir baltanı, nəsə belə bir şeydir. Nəysə, bu nədir? A, bu heç Asqard şeydir. Seriyi. Bu nə idi? Bu da Njordun zaman taşı. Hazar alındığında yaxındakı düşmanları geçsiz sürəklə yavaşlatan avantaj çox düşüyü olası ilə etkinləşir. Bu, yaxşı bir şeydir əslində. Bu, deyir ki, döyüşən vaxtı zəiflədir rəqiblərini, daha doğrusu yavaşladır. Bu bilsiz hara yaxşı olardı. Bax, bura yaxşı olardı. Hanı? Hada o? Bu, Njordun zaman taşı. Qəşən bir temadır. Amma təbii ki, oyunun sonunda bizə o tema lazım deyil. Nəhayət, Valkürləri hamısını məhv elədik. Çox böyük çətinliklə, neçənci dəfədən. Və
gördüyüz Valkürlərin hekayəsi tamamlandı. Gecə saat 2-dir və mən hələ də Valkürü döşürdüm burada. Məncə bununla da God of War seriyası tamamilə bitir. Söz vermişdim bu hissələri sizə göstərəcəm. Göstərdim. Artıq azadam. Bəli, mən də Valkürlər kimi azadam. Və artıq bu videodan sonra God of War seriyası gəlməyəcək. Çünki tam təmiz bitirmişik. Bunun əvəzində isə gələcək başqa oyunlar. Bəli, kiçik yan missiyalar qalıbdır. Nəm ruhların tapşırıqları falan. Amma ruhları bir yerimizə almırıq. Və növbəti oyunlara davam edirik. Sağ olun dostlar, növbəti videolarda görüşənə dək.